Siz, əziz tədbir iştirakçılarımızı canı dildən təbrik edirəm. 21 Azər bayramınız mübarək olsun. Aplaus 21 Azər milli hükumətimizin il dönümü. Artıq Azərbaycan xalqı üçün, milləti üçün sevincli bir günlər anlamına gəlir. O yüzden bu gün bu tədbirimizdə siz əziz iştirakçılarımızla və habelə dəyərli çıxışçılarımızla sevincilərimizi bir daha yaşayacağız və habelə ağrılarımızı, kədərlərimizi dilə gətirəcəyiz. 21 Azər milli hükuməti bir az qısaca tarixçəsini siz əzizlərə özətləsəm, 68 il bundan öncə Tehran hükuməti bütün Azərbaycan azadlıqlarını mütərəqqi qüvvələri olduqca şiddətlə təqib altına almışdır. Neçə ay milli hükumətin quruluşundan qabaq Təbriz şəhərində Səttarxan Məşrutə Hərəkatının il dönümü idi. İnsanlarımız bu günü yüksək səviyyədə qutlamaq istəyirdilər. Amma nə təəssüf ki, bu Tehran hakimiyyəti bunu qəbul etmirdi və hətta Şəhrinu həbsxanasında həbsdə olan bütün insanlarımızı güllə altına alıb və hamısını şəhadətə çatdırdı. Və bu belə bir şəraitdə, belə bir şiddəti Azərbaycanın azadlıqa mütərəqqi qüvvələri görüb və qəbul etmədən gəldilər. Beləliklə yığışıb və danışmaları artıq qırağa qoyub, boş danışmaları qırağa qoyub belə bir qərara gəldilər ki, artıq Azərbaycanın mütəşəkkil siyasi firqəsinin yaratmasının zamanı gəlibdir. Və beləliklə bu qərarı aldılar tarixin zərurəti olaraq demokrat firqəsinin rəhbərliyi altında milli hökumətimizin bərpasını elan etdilər. Bir daha bu günü sizə təbrik edirəm. Və bu milli hökumətə başçılıq edən şəhid Seyid Cəfər Pişvərinin öz obrazı ilə söyləsək, Azərbaycan xalqı tufanlı dəryaların arasından baş qaldırıb, sınmaz və sındırılmaz qayalar kimi möhkəm dayanıb və onun polad kimi möhkəm sinəsinə vurulan bütün hücumları, hər tərəfli hücumları şiddətlə sındırıb dağıtdı, milli hükuməti elan etdi. Bu gün o gündür. Ha belə, təbii, bu günün demokratik və azadlıqlı bir Azərbaycanı Tehran hakimiyyəti qəbul edə bilməzdi. O yüzden xaricdəki super güclərə dayanaraq bu hükuməti il dönümündə qana bürədi və bir ərtiş şəhərlərimizə, millətimizin üzərinə yürütdü. Demək ki, sevincimizi qana bürədi və baxmadan, görmədən böyük, çiçik, uşaq hamını cüllü altına, dar ağaçlarının üstünə, sürgünlüğə, həbslərə məruz qoydu. Bu gün həm də o gündür. Biz bu tədbiri bu günün tarixçəsinin üzərində bu tədbirdə çıxışlarımız və dəyərləndirmələrimiz olacaqdır. Məndən bu qədər, siz davam edin. Sağ olun.
Mən də salam edirəm hamı qonaqlarımızın xidmətinə xoş gəlmisiniz. Amma belə bir böyük gün elə bir yoxdur. Amma belə bir böyük günü 21 Azər ki, ulduz kimi milli hərəkətin göyündə parıldayan gün, onu xatırlamaq, tədarükün görməyi, milli fəallar və qadın haqların qoruyanlar, Əfsanə xanım və Simin xanımla bərabər mənə böyük bir iftihar idi. Amma nədən bugün bizə böyük və mübarək gün tanınır və hesab olunur? Hətmən ki, əziz məruzəçilərimiz onu şərh verəcəklər. Amma əgər mən də istəsəm, öz nəzərimi xülasəsin deyəm, budur ki, mən fəqət bugünün böyüklüğün o milli dövlətin təsisində xülasə olan görməyəm. Çünki o dərbağə o dövlət ki, o zaman təşkil tapdı, mənim nəzərimdə o Şeyx Məhəmməd Xiyabanının hükumətinin idaməsində idi və hər ikisi də qanuni məşru idilər, yəni məşruiyyət qanunları var idi. Amma o gün bizə əgər mübarək gün sayılır, buna görədir ki, o dövlətin mahiyyətidir, insani mahiyyəti, demokrat mahiyyəti və modern mahiyyətidir ki, o zaman sosial ədalətlərin nəzərdə alan və o birinin ərzində sədaqətlə onlara əməl eləyən dövlətdir ki, indi də mənim nəzərimdə 67 il ondan sonra Xavərmiyanə hələ ona da o helənçi bir dövlətə həsrət qalıb. Odur ki, əgər ta milli mənzərdən əgər biz buna baxsaydıq, fəqət o milli mənzərdən baxsaydıq, bugün bizə çox belə bayram günü tanına bilməzdi. Həs ona görədir ki, biz bunu böyük tutuyoruz və ta dünya var böyük tutacaq, onun o insani mahiyyəti, onun o demokrat mahiyyəti və qadınların həqlərin o zaman ki, kişilərlə bərabər tanıyan bir dövlət və ona əməl eləyən bir dövlət dərbağa bizə həmişə fəxr olacaq. Ona həmişə fəxr eləyəcək və iftiharımızdır. Yaşayız. Mən də elə bir də öz payıma hamıya xoş gəldin deməklə belə düşünürəm ki, o qədər gözəl məruzətçilərimiz dəvət olublar bu haqda danışa bilərlər ki, mən sözü birbaşa gözəl bir şeirə verim. Siz bu xoş gəldin bölümünü Əziz İsmail Cəmilinin Sən ey Azərbaycan, niyə Azərbaycan oldun şeiri ilə bitirim. Ümid edirəm ki, siz də mən qədər bu şeirlə tanış olub bəyənmiş olasınız. Sən ey Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Unutdun öz dərin dərdin, yadın dərdin alan oldun. Çətin günlərdə İranın bəlasından yanan oldun. Verib evladıvi qurban, özün yalqız qalan oldun. Yaşıl yurdun bahar ikən, nədən soldun xəzan oldun? Keçən 100 ildə yüzlər yol döyüşdün, min yara gördün. Dayandın, sınmadın, dözdün, vəfa etdin, cəfa gördün. Kimin çəkdin bəlasın sən, həmən yerdən bəla gördün. Soyuldun, pay bölüş oldun yad ellərlə, talan oldun. Sən ey Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Döyüşdün, düşmənə qalib gəlib məşrutəni aldın. Qız oğlan qəhrəmanlarla adın dildən dilə saldın. Sonunda yadlara uydun, əli boş, çarəsiz qaldın. Bütün İranə baş oldun, özün başsız qalan oldun. Sən ey Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? İgid Səttarovun qəbri ayaq üstə, ayaq altda, qürbətdə. Adı Sərdar Millidir, vəli boş sözdə söhbətdə. Vətən qoynunda yatsaydı, yaşardı uc illət izzətdə. İnandın fitnəkar yadə, özün qəbrin qazan oldun.
Sən ey Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Edibdir pay bölüş mərkəz, sənin payın olubdur çöl. Min illər şah olsan da, dilin bağlı olubsan qul. Nəyin yoxdur deyim, yoxdur, qoy olsun ellərin yoxsul. Duyurdun, doyurdun özcələr qarnın, evində ac yatan oldun. Sənə Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Sən öz fikrində olsaydın, bugün bu gündə olmazdın. Vəfasız yadlara xatir, özün min dərdə salmazdın. Kəvirin kəndləri abad, sən viranə qalmazdın. Gələndə hər cəfa tiri, birinci sən nişan oldun. Sən ey Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Qazan xanlar sərayindən qoşa şərqin çırağı idin. Təmədnunlər tərəqqilərdə birinci nizamilər, füzulilər, hünər elmin ocağı idin. Yada verdin əyağı, kəhər atın, özün axsar çapan oldun. Sən Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Güvən övladıva ancaq, özün qıl dərdinə çarə. Könül vermə şəkər dilli, hər an oynaşlı dildarə. Fırıldaqdır desə nə hər nə bu, getsin özü qarə. Canın qoydun sözün üstə, bu yolda imtihan oldun. Sən Azərbaycan, söylə, nəçün Azərbaycan oldun? Pərişan sevgili yurdum, sənə qurban sevən canım. Tükənməz varlığım sənsən, səninlə var adım sanım. Özün üçün bir özən göstər, dirilsin şöhrətim, şanım. Gələr azadlığın ətri o gün ki, sən əyan oldun. Sən Azərbaycan, söylə, nədən Azərbaycan oldun? Biz tədbirin qalan hissəsinin buraxılıq birinci hissəni Əfsanə xanımın aparışına, amma öncə sizdən saygı duruşda təmənnə eləyəcəyik, ayaq üstə olasız və şəhidlərimizi o gündən bu günə, bütün şəhidlərimizi, şəhidlərimizin anısına. Bir dəqiqə sükut. Təşəkkürlər. Milli Marşından proqramı birinci hissəsini başlamadan komitə üzvü olaraq sizdən bir sərə xahişlərimiz var. Zəhmət olmasa, mobil telefonlarınız sönüklü olsun ya səssiz proqramda və bir də məruzətçilərdən xahişimiz olacaq. 10 dəqiqə ayrılmış vəxtdə çox dəqiq olsunlar. Hər bir dəqiqə ki, artıq danışmaq istəsələr, dostlarının haqlarından yemiş olarlar. Bunu biz cəsarət etdik və xahiş etdik öncədən sizdən. Dahi mən sözü verirəm Əfsanə xanıma və Milli Marşından başlayır proqram. Milli hükumətimizin surudu ilə, marşı ilə tədbirimizin rəsmi bölümünü başlayırıq. Bu marş, bu surud ki, bir il milli hükumətimizin dövründə, dönəmində, bütün dövlət tədbirlərində, dövlət törənlərində, şənli mərasimlərdə, tədbirlərdə sevinclə səslənib və dinləndi. Hətta bu günlərim diqqət etsəz, bunu dinləyən zaman qulaqlarımız çox gözəl dincəlir və bir il gözəl millətimizin azad yaşamasının duyğusunu bu marşı da duya bilirik. Odur ki, marşı da səslənərkən siz əziz iştirakçılardan xahişimiz olacaq ki, bir daha ayağa qalxıb və marşı da ayaqda dinləyək.
Beləliklə, bir daha sizləri xoş gördük. Uzaqdan, yaxından çox dəyərli qonaqlarımız vardılar burada, iştirakçılarımız var. Bu havanın soyuqluğuna, uzaqlığına baxmayaraq, ürəkləri gerçəkdən vətənləri üçün, özgürlük üçün, ana doğma diyarları üçün, əsdiqlərinə görə, bugün yolun uzaqlığına, soyuqluğuna baxmayaraq burada bu tədbirdə iştirak etdilər. O yüzden mən özümə borc bilirəm ki, həm siz yaxından gələnlər fərq etməz. Ha belə, özəlliklə uzaqdan, Danimarkadan, Norveçdən, İngiltərədən bizə qatılan bütün soydaşlarımı özəlliklə xoş gəldiniz deyim bilələrinə. Biz bir seri yani program yaymışıq. Programda bir az dəyişikliklə xidmətinizdə olacağız. Birinci hissəmizi çıxışlardan ibarət olacaq. Sonra təbii axşam yeməyi olacaq və ikinci hissəmiz milli mədəni bölüm deyə ayırmışıq. Çox gözəl Azərbaycanın zəngin musiqi əsərləri ilə burada xidmətinizdə olacaq. Ona görə proqramımızda dəyişikliğin əsası ilə, çünki bəzi burada yazılan dostlarımız hala çatdırıb gələ bilməyiblər işlərində qabağa gələn sorunlardan dolayı. O yüzden sırada olan dəyərli soydaşımız Babək bəy Bəxtavəri tribun arxasına çağırırız. Mən də öz növbəmdə hamınızı salamlayıram. 21 Azər Azərbaycanın şanlı və qanlı tarixində tariximizin ən parlaq dönəmlərindəndir. Burada olan dostlarımızın, iştirakçıların hər birisinin bu barədə gözəl bilgiləri vardır. Mən də burada öz sən bilgilərimi ona görə sadəcə fəqət yönəldəcəm. Ulu öndər, pişələri, mülkiyyətlə başlayan, hırt etdiyi, rəhbərli etdiyi pişələrinin şəxsi keyfiyyətlərinə. Bu şəxsi keyfiyyətlərin bir liderin yetişməsində və özəlliklə bir milli və demokratik mübarizədə çox önəmli rolu olur. Ha belə, milli və bu şəxsiyyət keyfiyyətindən yoxsun olan hərəkat bir o qədər də negativ etkilər buraxır və insanların mübarizəsində nöqsanlar yaradır. Ona görə hazırladığım bir yazını burada sizin üçün oxuyacağım. Seyid Cəfər Pişəvəri və onu ulu lider olaraq oluşturan zəngin şəxsiyyət keyfiyyətləri. Burada qısa olaraq Pişəvərinin yaşadığı dönəmdə siyasi həyatını burada siz üçün açıqlayacağım. Seyid Cəfər Pişəvəri Azərbaycan türkünün yetişdirdiyi önəmli siyasi və ideolojik liderlərdəndir. O, Xalxal şəhərində Zaviyə Sadat kəndində anadan olunur. 1905-də İranın o dönəmdəki iqtisadi və siyasi çətinliklərindən dolayı Quzey Azərbaycanına və Şurəvi Azərbaycanına köçmək zorunda qaldı. Pişəvəri Bakıda yaşadığı dönəmdə İran Ədalət Partiyasına qoşuldu
Orada müəllimliyi etdi, Azərbaycan Açıq Söz və Himmət kimi qəzetlərdə yazı yazmaqla məşğul oldu və öz siyasal və sosial fəaliyyətlərini davam etdi. 1918-də Quzey Azərbaycan Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyində yaranan Demokratik Cumhuriyyətdə Pişəvəri Ədalət Partiyası tərəfindən Hürriyyət qəzetəsini buraxmışdı. İki il sonrası 1920-də İrana gələrək Cilanda Mirzə Kuçəşxan başlıq etdiyi Cilan Sosialist Cumhuriyyəti adlandırılan qurumda Xarici İşlər Naziri kimi fəaliyyət etmişdir. Pişəvəri Cəngəl Hərəkatı dağıldıqdan sonra Tehrana gedir və orada fəaliyyətinə Həqiqət qazetindən buraxılışı ilə davam etdirir. 1924-də Rıza Xan tərəfindən kudeta vasitəsi ilə Qacar hükuməti, türklərin hükuməti devrilir və kudeta vasitəsi ilə Rıza Xan hükumətə gəlir. Pişəvəri o dönəmdə də Fars ırqçılığına qarşı və o zamancı diktator rejiminə qarşı fəaliyyətlərin davam edir və 6 il sonrası həbsə məruz qalır və bu həbs 11 il sürür və nəhayət 1941-də İkinci Dünya Müharibəsində Azərbaycan müttəfiqlər tərəfindən, İran müttəfiqlərin tərəfinə gəlməsi ilə birlikdə Rıza Xan devrilir, hükumətdən götürülür və Pişəvəri bu fürsət tapışı azad olsun. O zaman Azərbaycan toplumundakı siyasi, ictimai durum və kültürəl istəklər və özəlliklə Rıza Xan dönəmində yapılan çeşitli boyutlarda ırqçılıqlar və təbrizləri görən Pişəvəri və Azərbaycanda mərkəzqaç duyğuların yaranmasını görən Pişəvəri Azərbaycanda milli demokratik bir hərəkatın yaranmasını, bunun potensial olduğunu görür və bu nədənlə Pişəvəri Acir qazetindəki olan fəaliyyətlərini dayandırır və Azərbaycana, vətəninə geri dönür və beləliklə Azərbaycan tarixində yeni bir dönəm başlayır. Pişəvərinin özəllikləri. Pişəvəri bölünmüş Azərbaycanın hər iki hissəsində ən önəmli sosial və siyasal hadisələri yaşamış və onlarda etkin rolu olmuşdur. Uzun sürə Qafqazlarda, özəlliklə Quzey Azərbaycanda yaşaması nədənilə kommunizm ideolojisi ilə yaxından tanış olmuşdur. Bu ideoloji Pişəvərinin düşüncəsində tam yerin almasa da, amma onun oluşmasında etkin rolu olmuşdur. Eyni zamanda uzun zaman sürəcində İran və Azərbaycan toplumunun sosial-kültürəl özəlliklərini nəzərə alaraq öz düşüncələri və ideallarını bu gerçəklərlə tətbiq etməyə çalışmışdır. Bu tətbiqi yanaşma Pişəvərinin bir sosial-demokrat və eyni zamanda milli düşünür kimi Azərbaycan toplumu və müasir tarixinin parlaq ulduzu və nümunəvi rəhbərinə çevirmişdir. Qeyd etdiyi kimi, Pişəvəri İranın siyasi olaylarını dərindən bilirdir. Onun İranın bütünlüğün demokratikləşdirməsi üzərində fəaliyyəti olmuşdur. Bütün bu sürədə Pişəvəri ırqçılığa söykənən düşüncələrə qarşı çıxmışdır və aynı zamanda İranda bir qeyri-santralist bərabər hüquqa söykənən bir dövlətçilik sistemin qurulmasına çalışmışdır. Amma sonuzda nədən Azərbaycana döndü? Bütün bu fəaliyyətlərin, İranda bir qeyri-santralist fəaliyyəti qurumun yaranmasını olumlu olmadığını görən Pişəvəri amaclarını gerçəkləşməsi üçün nəhayətdə öz yurdu, öz millətinə dönməkdə zərurət görür. Şübhəsiz Pişəvərini zirvələrə qaldıran onun onda toplumda olan doğru düzgün dəyərləndirməsi tarixin ən həssas dönəmlərində ən tarixi qərarları verməsi və gerçəklər və ideallar arasında dəngə yaratması qabiliyyəti olmuşdur. Sol və kommunizm düşüncəsinə inansa da, onda yansıyan təfəkkür Tudə partiyası kimi klassik kommunist düşüncəli kəsimlər və partilərdən tam fərqli idi. Bunu aydıncasına Pişəvərinin və Azərbaycan Demokrat Firqəsinin birillik yaratdığı milli hükumət dönəmində görmək olur. Pişəvəri Azərbaycan toplumu başa düşərək, onda kök salmış ənənəvi adətləri qısa sürədə və inqilabi şəkildə proletariya düşüncəsində
söykənərək aradan qaldırmasını olumsuz hesab edirdi. Bu nədənlə Azərbaycandakı hərəkatı sırf ideolojik, sinfi və fəhlə hərəkatı kimi yox, əksinə, fəhlə hərəkatı ilə birlikdə Azərbaycan milli burjuvası, karxana sahibləri, iş adamları və hətta Azərbaycana sadiq qalan milk sahiblərini milli demokratik mübarizə uğrunda səfərbər etməyi başarmışdı. Pişəvəri Səttarxan Heydər Əməoğlu Xiyabanilər məktəbində olan çatışmamazlıqları düzəliş edərək Azərbaycanın demokratik mübarizəsində milli ruh verərək onu ən zirvəsinə və dövlət-millət statusuna gətirib çıxarmışdır. Bu nədənlə nə qədər qandı Hindistanda, Mandela Cənubi Afrikada müsəddiq faslara önəmli və saygılıdırsa, ünlü pişəvəri və yaratdığı hərəkat Güney Azərbaycan türküsü üçün önəmli və unudulmaz olmalıdır. Milli dövlətçilik, demokratik və insani yaşam uğrunda mübarizə aparan bilgin və yetkin insanlarımızın İranda panfarsizm və irtica düşüncəsinə ən ağır darbəni endirmiş və onun izləri və acısı çağımıza dək ırqçıların ürəklərində və beyinlərindən çıxmamışdır. Fars ırqçılığı və şiəizm ideolojisinə söykənən İran dövlətçiliyi çağımıza dək 21 Azərdə yaranan birillik Azərbaycan Milli Demokratik Hükuməti, onun mahiyyəti və öndərlərinin düşüncəsi var gücü ilə təxrib və təhrif etməyə çalışsa da, görünən bugünün Pişəvəri və Firidun İbrahimilərin yaratdığı insanlıq, millətsevərlik və özgürlük dalğaları hala dalğalanmaqdadır. Çox sağ olun, hörmətli, dəyərli Babək bəy Baxtavər. Mən yəni yavaş-yavaş sizə yaxınlaşırdım, amma nə gözəl ki, siz zamanında özünüz bunu dedi, sona çatdırdınız gözəl. Doğrudan sağ olun, dəyərli çıxışınız üçün. Bizim bir klipimiz olacaq. Bilirsiniz ki, Azərbaycanın dəyərli evladının varlıqlarını nə şah, nə şeyx qəbul etmədi. Edə də bilmir. Dəyişikli bəhanələrlə onları fiziki olaraq silmək istəyir. Amma yazıqlar olsun ki, bunlar, bu parlaq evladlarımız hər zaman özlərin xatirələri, məfkürələri ürəklərimizdə hər zaman diridir və bizi daha canlı saxlayır, dedi, azadlıq yolunda, özgürlük yolunda addım atmağımız üçün. Bu parlaq evlatlardan biri də şəhid Çəngiz Bəxtavər idi. Ki evladı, canından bir tikə olan oğlu Londra'dan zəhmət çəkib gəliblər. Burada sizə, sizlə fikirlərini paylaşdılar. Bir qısaca klipimiz vardı. Şəhid Çəngiz Bəxtavərdən milli hökumətinin dəyərləndirməsi ilə bağlıdır. Onu birlikdə dinləyirik. Bu milli hökumətdə şəhrivər bəyannaməsi 12 şəhrivər bəyannaməsi 12 maddədədir. Xahiş edirəm, hətmən oxuyub, amma oxuyub, oxumayanlar olsun. O zaman ki, bir növlərinə nazirlik edən şovinizmlər heç sək başa düşmürdülər. Əşirəyi yaşırdılar, onu da bizim milli hökumətdə. Bütün sinsi sitəmlərə, sinfi sitəmlərə, milli sitəmlərə son qoyurdu. Hətlən qonuşu maddəyə müraciət etələsən, görərsiniz. İşçilərə hüquq yazıldı, qadınlara rəy haqqı verildi, mədəni siyasi hüquqlar yarandı. Bütün hizblərə, partiyalara azadlıq verildi. Hər kim müraciət etməsən, Türkiyə Demokratın bəyannaməsinə və Milli Məclisinin keçidli qanunlara orada bir və bir görə bilir. Bir də toxunuram 1918-ci ildə Quzeydə qurulan Azərbaycan Cumhuriyyətinə. Rəhmətli Məhəmməd Əmin Rəsulzadənin və Fətəlixan Foyusunun başçılığıyla. Orada da baxsaq o zaman təşkil Orta Asiyada yox, bütün Asiyada, bütün müsəlman ölkələrində ya istəymər cüzatında idilər, yaxud qamalıq idi, diktatorluq, faşist, əşirəti, xanxanlıq,
Azərbaycan millətində bu çıxar, bu potensiyel var idi ki, birinci olaraq demokratik prensiplərə dayanır, cumhuriyyət təşkil edir. Geç olsun bu millətə. Amma burada fikrə qorxu olmaq lazımdır, fikrə qalmaq lazımdır. Neyse, belə bir millət 100 il ondan sonra hələ öz dilinə maruz deyil. Nə hikmət var burada? Nə sırr var? Bunu başa düşmürəm. Hamımızdan istəyirəm. Başa düşmüşük. Biz də sizlərdən özləşmişik. İstəmirəm, fərqli danışam. Heç yer yoluna qayıtlayıram. Qısın, qısın qədərsin. Amma bunlar vətənimizin, millətimizin dərdidir. Bunları başa düşməliyik. Bunların üstündən elə-belə sağlıcı keçməliyik. Bir Azərbaycan caddələri rəhbərə olur. Xocanın mesajı bundan qabaq fərqləri mən eşittim ki, televizyonda alınmaya çıxdım, mən yoruldum. Nə zor, otur yerlərdə. Eşsə tabur nə yazar da? Götbanda oturanlar da olur. Bizim sürgün mədənimiz misin daşıyalar. Azərbaycan mədənlərin daşıyalar. Çöləydən mədənlərin daşıyalar. Bir dana. İki banda oturan burada vurulmuyor. Niye vurulmuyor? Bu sözcüğümüz oldu. Tüm beyin kurumumuz yok. Bir milletin beyin kurumu olmasa mahvolmalı. Hiç de yalandan özünü kovulamaz. Kovulamıyor. Bu kanun kanundan çıkmamalı. Ama bu da sabahtır. Kanunda faydalar var. Hikmetler var. Bir milletin beyin kurumu olmasa bu millet mahvolmaz. 5 tane filtreden geçmiş sattın numayanda ve her de numayanda var. O numayanda çok kesin üzül ki 1 milyon cəmiyyəti xiyabana çıkıp öz iktidayı hakkın haraylıyır, onu arazılığı başatlandıran bize numayanda olabilir. Resulullah'ın başa düşmüyor. Şükür olsun Allah'a. Bugün Azərbaycan milləti özünə qayıdı. Bugün Azərbaycan milləti daha özgələrə, özgələrin kəndinə odun olmur. Şovinist partiyalarda nökər olmur, qulluqçu olmur. Bugün özünə qayıdı. Bugün bizə önəmli Azərbaycanın milli hüquqlarıdır. Biz Azərbaycan adına, Azərbaycan milləti adına Azərbaycanın milli mütalibat adına hərəkət götürdü, haqqədən götürdü. Bundan başqa yolumuz yoxdur. Bunu da deməliyəm ki, bu qədəmlər, bu hərəkətlər bizim anayasamızın və beynəlxalq təşkilatlarında müsəbbəb olmuş insan hüquqları adlanan ibarət 30 maddədən və onunla bağlı olan misaqlar və konvansiyonlar əsasında qədəm götürdük. Heç kimsə, heç quldur bu sözə hücum eləyə bilməz. Eləsə də biz tabağında sözə. Və onu yerə tutar. Biz Qadır sülaləsiyiz. Biz Cavanşir sülaləsiyiz. Biz Səttarxanlar, Əli Müsiyyoflar məktəbindən dərs almışız. Biz şəhid pişəvərlər.
eşq olsun ruhuna, eşq olsun yoluna. Bu söhbətlər zənn etməyin xaricdə. Bizim kimin uzaqda oturub demokratik ölkələrdən olunur. Bəlkə rəhmətli şəhid Çəngiz Bəxtavər demişkən, şüvinizmin at çapdığı şəhərdən danışılır, səslənilir. Məlum, şüvinizm bu varlığa dözə bilməz. Amma yolu davamlı olsun, ruhu şad olsun. Beləliklə, mən istərdim, xahiş eləyəm ki, bizim ayaq üstə yeni gələn soydaşlarımız var. Əgər olursa, biraz səndəllərdə imkanat yaradarsınız ki, içəridə olub və tədbirimizdə iştirak etsinlər. Və ha belə bizə yeni qatılan dəyərli soydaşlarımı, vətəndaşlarımı bir daha təbrik edirəm. Bu gün münasibətilə və xoş gəldin deyirəm. Hamınız xoş gəlibsiniz. Bəli, sırada proqramımızda təbii bir dəyişiklik oldu. O dəyişiklik əsası ilə dəyərli Simin xanım, Əlirzə bəy Ərdəbili Birlik Partiyasının Simin xanım Səbrini ilə birlikdə dedi, sözçüləri sayılırlar. Çox da uzaqdan gəlməyiblər, İsveçdən, amma ki, Stokholmdan təşrif gətiriblər. Xoş gəlibsiniz. Buyurun. Aziz dostlar, mən istədiyim, not etdiyim sözləri artıq rəhmətli Şad Rəvan deyək, ruhu şad olsun, Çəngiz bəy Bəxtavər söylədilər burada. Və o da Firyanın yarandığı zaman bəlkə şərqdə Məmməd Əmin Rəsulzadədən sonra qadınlara Firqəyə demokratın milli hakimiyyəti yaratdığından sonra verilən qadın haqları idi. Fədailər silahlı dəstəsində qadınların militar geyimdə paltarları idi. Hələ də yaddır çox, hələ də 68 ildən sonra bu yaddır çox Orta Asiya ölkələrinə. Və ən önəmlisi səs vermə haqqı ki, 68 il bundan qabaq Azərbaycan Milli Hükuməti tərəfindən verildi qadınlara və illər sonra, mən bilən 17-18 il ondan sonra bu Şah Hükumətindən tərəfindən verildi. Artıq onun təsiri altında verildi İranın başqa yerlərində yaşayan qadınlara. Mən sözümü çox qısa eləyirəm, ona görə ki, təşkilatımızın o bir sözcüsü artıq çox səliqəli, ərdəmli deyərək bir qısa məruzə PowerPoint-da hazırlayıb sizə. Mən bunu fəqət arzu edərdim ki, Azərbaycan Milli Hərəkatı davamçısı olsun, qadınlar haqlarını yanaşı tutmaqla öz hədəflərində, onlara özən göstərməklə bərabər peşəvərinin deməli qoyduğu təməl əsasların davamçısı olsunlar. Bu ümidlə. Mən qısa eləyirəm danışımı və sözün davamını verirəm Əlirzə bəyə. Əlirzə bəy, sizi buyurun. Hamıya xoş gəldin deyəm və bu günün münasibəti ilə hamını təbrik edirəm. Təşkilatçı komitə, hörmətli Əfsanə xanım, hörmətli Simin xanım və çox dəyərli Təğibək, Süleymanca, üçünüzdən də çox sağ olun və Simin xanımdan əlavə təşəkkür eləməliyəm vəxtin mənə verdiyinə görə. Sözün qıstası. Dostlar, Milli Hərəkatın təməl məsələləri, 5 dənə təməl məsələləri vardı. Əsas orada eyni zəminə idi, o apartheid rejimi ki vardı, Zadaxan yaratmışdı, o eyni zəminə idi, zaman mühüm idi, müsbət balans yaranmışdı, adi halda rejimlər və dövlətlər güclü olaylar, bəzi şəraitlərdə, bəzi böhrani şəraitlərdə, xarici müdaxilə olanda və beynəlmiləl şəraitlərdə, ya başqa müharibə şəraitində, müxtəlif şəraitdə bu dövlətlərin xeyrinə olan balans pozulur və uyğunlaşır, yəni millət deyilə bilir, sözünü desin və yaxud inqilablarda. Ona görə bu müsbət balans vardı, Azərbaycan milləti elə bilə ediyoruz sözünü desin və əli qolu bağlı təslim olmamışdı Tehranın hakimlərinə. Zehni zəminə vardı, rəhmətlik Çəngiz Bəxtavərdən eşitdiyiz, işarə elədi. 12 şəhərvər bəyanəsi onun zehni zəminəsi idi. Bir gün də bu sənəd çox dəyərlidir, çox önəmlidir, mən də tövsiyə edəm, hamı yoxsun.
təşkilatçı qol var idi, Azərbaycan Demokrat Firqəsi idi və milli lider var idi. 12 əhvər bəyanəsində mən çox üstündən keçmək istəyirəm müəyyən ifadələrindən. 5 hissədə 12 bənd idi, məzmun etibarı ilə 5 hissədi. Biri budur ki, bu sirvət hardan gələcək? Yəni, populistik sənətlərdə bildiyiniz kimi, populist təbliğatda, sağ və sol populist təbliğatında insanlara hər şey vədə verirlər, ancaq demək ilə bu hardan gələcək? Hamıya ev, hamıya iş filan. Yerin demir. İkinci məsələ rifahdir. Deməli, birinci də hardan gələcək və ikinci hara paylanacaq. Məmulən, populist sənətlərdə bu çox olur. Yəni, hardan gələn işarə olmayır. Ancaq elə hər şey hamıya verilir, hamıya vədə verilir ki, belə olacaq. Üçüncü, dil və mədəniyyət məsələsidir. Dördüncü, beynəlmiləl diplomatiyadır və beşinci, yeni quruluşun haqqında olan söhbətlərdir. Bu ki, bu bəyaniyə bunların nə cür dəyərləndiribdir, bu işi bilmək üçün belə bir iş görmüşəm, mən bu 12 bəndin üstündə hərəsinə xal vermişəm, imtiyaz vermişəm və bu 96 xalı, 12 dənə bəndin cəmində 96 xalı ki, hərəsinə bunu cəmləyəndə belə bir nəticə əmələ gəlib ki, bunun populistik sənətlərdən fərqli olaraq bu 96 xaldan 45-i budur ki, hardan gələcək? Yəni, əsas buna etibar verilibdir. Hardan gələcək, hara gedəcək? Yəni, hansı paylayacaq yox, o cəmi 10 xaldır və yeni quruluşun haqqında 22 xal var, diplomasiya. Nə bilim, Tehrana qarşı münasibəti, dünyaya qarşı münasibəti, sülhüdən, faşizmə qarşı filan. O 12 xaldır. Dil mədəniyyət də, əsasən öz dilimiz və mədəniyyət, o da 6 xal götürübdür məsələn. Bu, bugün üçün də əhəmiyyətlidir və bugün də bu müəyyən məsələnin imtiyazları vardır. Başqa bir məsələ ki, mən bayaq işarə elədim, bu idi ki, daxili iradə var idi və uluslararası mümbüt şərait var idi. Yəni, balans məsələsi buradadır. Bildiyiniz kimi, orada bir şəkildir, bir tango rəqsinin şəklidir. Bu, daxili və xarici amil tango kimi ikisi də olmalıdır. Tangoda bir tərəfdən tango əmələ gəlmir. Misal, mən yazmışam orada ki, misal üçün, orada işə yazdığım kimi, Çeçenistanda və Bəhreyndə orada güclü daxili iradə var, ancaq beynəlmiləl şərait yoxdur. Ezən Uyğurlar üçün. Onlar bir şey, imkanları yoxdur. Ancaq bəzi hallarda, məsələn, Şimali Koreyada, İranda və Kubada bildiyiniz kimi daxili iradə zəifdir, orada baskı ağırdır, ancaq xarici dünya istəyir ki, olar azad olsunlar, ancaq əmələ gəlmir. Ancaq, məsələn, bugünləri Tunisdə, Libidə, Misirdə, Suriyədə, Ommanda, bunlarda bildiyiniz kimi daxili, həm daxili şərait vardı, həm xarici şərait indi Suriyə nəticə yetişməyib, keçdəcə yetişəcək, orada bu var idi. Azərbaycanda bu məsələ təmin olundu, yəni bu həm daxili şərait istəh var idi və müttəfiqlərin qoşunu, o cümlədən Rus qoşunu, Şuravi qoşunu, İranı almaqla bu beynəlmiləl şəraitdə Azərbaycan millətinin xeyrinə təmin olundu və bu məsələ zəminələrin biri idi. Bir məsələ ki, mən işarə edəyəm, bu məsələdə bu günləri bizim 3 dənə modelimiz vardı baxmağa. Biri tarix yazma modelləri, biri Fars modelidir, biri Rus modelidir və biri bunun Azərbaycan modelidir. Fars modelində Azərbaycanla İran birlikdə Rus ekspansiyonizmi, Rus tövsiyyə tələbliyinə qarşıdır və heç bir milli zəmin bu hərəkətə yoxudur və milli iradədə yoxudur. Bu, Fars modelinin məğzidir və bu gün elə belədir. Rus modeli əsasında Azərbaycanın şumalda və cənubda, qüzeydə, güneydə bütün nailiyyətləri Rusların mərhəmətidir və kommunizmin möcüzəsi. Və o hərəkətdə yalnız və yalnız proletariat internasionalizminin təzahürü idi. Yəni, bu və bu birinci müdaxiləsində, yəni bildiyiniz kimi, bu bir il ki, Milli Hökumətin ömrü vardı, onun 3 ayını Ruslar, Şurəvi müdaxiləsi Azərbaycanın xeyrinədir, 9 ay Azərbaycana qarşıdır. 9 ay Azərbaycana İstalin, gördüyünüz o məktubdakı müntəşir olubdur, orada İstalin Seyid Cəfər Pişəvəriyə fişər gətirir ki, sənə təslim olmalısan və bıraxmalısan. Bu məsələdir. O ikinci dövrdə bu Rus modeli əsasında onlar deyirlər ki, dünya sülhünü qorumalıydı o 9 ayda. Yəni, o vaxt qoşunu çəkirlər və fişar başlayır ki, təzyiq başlayır Seyid Cəfər Pişəvəriyə, milli hökumətə ki, siz təslim olmalısınız Tehranın iradəsinə. Fars tarix modeli işarə edim əsasda bu qüvvələr qarşı duran elementlər belədirlər. Bir tərəfdə Şurəvi rejimidir. Bir tərəfdə onların dediyinə görə qondarma Pişəvəri hökuməti. Farsda desək, onlar deyirlər hökuməti Puşalı. Və ancaq o bir tərəfdə, yəni bu şər tərəfində, Fars modelində budur, xeyr tərəfində Tehran rejimidir, İran millətidir və Azərbaycan milləti. Onlar birləşiblər, bu hökumət Puşalı və Şurəvi rejiminə qarşı bir müqəddəs savaş aparırlar. Bu, əsas Fars modelində olan bu elementlərin qarşı durmasıdır. Rus modelində qarşı durma elementləri belədir. Azərbaycan fəhlə və kətçiləridir.
Bunu o film ki bayağı sizlere gördük, onun metni vardı. Onu Rus ideoloji esasında ona ses koyuplar. O ses koyma ve kalan senetlerde böyle gelir ki. Azerbaycan fəhlə vəkəntləri. Orada onlara karşı olan kuvveler imperialistlerdi. İran kapitalisti ve İran'ın mürtəzi kuvvelerdi. Yani ruhaniyet ve sanki bu komünist təbliğatında onlar həmişe o rola, o şerefli rol onlara verilir. Bu onların iradəsindədir. Azerbaycan modeli farklıdır. Azerbaycan modeli esas bizim milli iradəmizdir. Yani hatta Ruslar bunu isteseler de, hatta bunu Ruslar esas bu haqda planları olsa da, böyle evvelden axıra 100-100 bunlar rolda olsa da farklılamaz. Biz esas budur ki, o vaxt Azerbaycan milli iradəsi var idi. Subut tabi de büyünlerin özünde de ilə Azerbaycan ilə həmin şeyleri istedik ki, milli hükümet istedik. Yani büyünə bu 68 ildə bir şeyi dəyişməyibdir. Müsbət balans görürük. Yani Azerbaycan bunu görmüyor ki, Rus geldi, Azerbaycan'ın xeyrini orada hükümet yarattı. Yok. Orada bir dənə qərb dövlətləri bir dənə çevriliş eləmişdilər. Orada bir dənə Rızaxan hakimiyyətini gətirmişdilər. Rusun gəlməyinlə orada qərb dövlətlərinə qarşı və qərb dövlətləri plus üstə gəl Tehran rejiminə qarşı Azərbaycan əli qolu bağlı idi. Orada bir dənə Azərbaycanın xeyrinə balans yaranmışdı. O diyor ki, balansı pozmuşlar. Biz elə görürük məsələni. Müsahil uluslararası şəraiti mən işarələdim və bir məsələdə biz o qarşı durmada da biz bunu belə görürük ki, Azərbaycan Tehran rejiminə qarşı durubdu. Biz o taydan bizə olunan yardımları əsas hissəsi Mirzəfər Bağırovun təmhidatı və Quzey Azərbaycanın dövlət xadimləri və mədəniyyət adamlarının, o cümlədən Əziz Əliyev, indiki İlham Əliyevin babası, Əziz Əliyevin özü ilə gətirdiyi 500 nəfərlik bir komandadır ki, o milli hökumətdən 5 il qabaqdır, yəni 1924 il qabaqdır. Əm 24-də hakimiyyət qurubdur. Əziz Əliyevə 500 nəfərlik heyəti 1320-də Güney Azərbaycana gəlib və o Mirzəfər Bağırovun əmri ilə və proqramı ilə. Və o məsələni biz görmürük. Başqa bir məsələ ki, bizə bunu sübut, mən bu az zamanda deyə bilirəm ki, bu sübutdur ki, orada biz o Şurəvi müdaxiləsi, Quzey Azərbaycanın müdaxiləsidir. O da budur ki, bizim komünizmin tarixində, 72 illik tarixində çox dövlətlər görmüşük. Heç bir dövlət, Seyid Cəfər Pişəvəri kimi humanisti və insani bir dövlət qurmayıbdır. Hamısı qanla gəlib və qanla gedibdir. Hamısı əvvəl gündən axıra kimi insanları məhv eləyibdir və insanlara və insanlığa qarşı olubdur bütün komünist rejimlər. Əyəm elə olsa, əyəm bu rejimi, Seyid Cəfər Pişəvərin hakimiyyəti, Ruslar qurmuşdu, komünistlər qurmuşdu, onda o da ikinci belə bir hükümət tapı göstərməlidir ki, belə bir ayrı bir hükümət də vardı. Başqa bir məsələ Rus qoşununun rəftarıdır. Bildiyiniz kimi Mirzəhər Bağırov əmr verdi ki, Rus qoşunlarının hissələri etnik Azərbaycanlı olan Rus Sovet qoşunları ilə əvəz olsunlar. Və ona görə biz baxıyoruz, görüyoruz ki, həmin Rus qoşunu ki, Stalingraddan Berlinə kimi 3 dənə məsələ ilə cinayət, yəni cəngi cinayət, müharibə savaşı yox, təcavüz və qan töhmə ilə və qarət ilə getmişdi ora kimin Stalingraddan Berlinə, Azərbaycanda bir dənə quşunla belə burdan qan gəlməyibdi həmin qoşunlarla. Ən bu Rus qoşunudur, Sovet qoşunudur. Onda göstərməlidirlər ki, bu boyda Sovet tarixində ya Afqanistanda ya başqa bir yerdə Rus qoşunu bu cür insanı sizin bura gəlməyiniz məni qorxdu. Yaxşı. Oldu. Bildim. Çox sağ ol. Bu bir dənə məsələ idi. Eyni halda biz Azərbaycan modelində, Azərbaycan təfsirində həm Moskva xarici hökumətli, həm Tehran, həm İngiliz, Amerika və hətta BMT ki, o zaman qərb dövlətlərindən bağlı həm Azərbaycana qarşı əməl edirlər. Bizim modeldə də bu qarşı durma elementləri bunlardır və əsas da bizim dəyərləndirilmə metodolojisi, bundan mən bir söhbət qutarım, əsas budur ki, bizim baxımızda əsas Azərbaycan dövlətçiliyi məsələsi orada vardı. Qalan məsələ orada, ideoloji məsələsi bizə mühümdür. Bu ki, xarici qüvvələrinə vardı, o bizə mühümdür. Burada da siz görürsünüz ki, bir dənə məsələ var. Fars təfsirində və ya Fars rəvayətində, Rus rəvayətində və Azərbaycan təfsirində fərqli elementlər vardı. Məsələ budur ki, İsveçcə bir söz var, bu Torknis Frötredi, yəni ərəbcədə söyləyəm, təfsir təqəddümü. Təfsir təqəddümü kimindir? Şəxsən mən biləyəm ki, o millət ki, orada yaşayır, təfsir təqəddümü onundur, təfsir təqəddümü bu uşaqlarındır, gördüyünüz kimi 2009-dandır bu və təfsir təqəddümü bu gənclərindir ki, bu da bir şəkildə 2010-dandır. Yəni, büyünün özündə də gördüyünüz kimi bizim gəncliyimiz içərdə və bu boyda əzəmətlə 100 min nəfərlik bir stadiyomda Tehran takımına qarşı oynanan gedən müsabiqədə 9 dekabr 2010-dandır bu şəkil. Orada bu bizim millətdir. Ona görə
Bugün üçün bizim bütün millətimiz dediyi sözə təsir vardı. Nə Farsın, nə Rusun və nə Komunist ideologiyasının təfsir verməyə və onların verdiyi təfsirə haqqları yoxdur. Çox sağ olun, diqqət üçün. Çox sağ olun, dəyərli Əli Rıza bəy Ərdəbili, gözəl çıxışınız üçün, həm də maraqlı, yəni səfəyə salındı, hər kəslə paylaşdınız. Ha belə, Simin xanım, çox sağ olun. Artıq birinci çıxışımız hürmətli doktor Hüseyn bəy Yəhyayı idilər. Hüseyn bəy Yəhyayının adı ilə mütləq çoxunuz tanışsınız. Xüsusilə milli hökumətinlə bağlı, olayları ilə bağlı gözəl, dəyərli araşdırmaları vardı. Və ha belə dedi, əsəri də çıxıbdı. Təəssüflər olsun ki, biz bu əsəri hala eləyə bilməmişik, bir yığışaq, hər halda birlikdə bunun dedi yubileyini keçirdək. İnşallah buna söz veririk, bunu eləyək. Və bu günlərdə Dr. Hüseyn bəy Yəhyayı burada Fars radiolarında çox gözəl halda milli hökumətimizin gözəl anlarını, alaylarını anladır, biz iftihar eləyirik. Hüseyn bəy Yəhyayı, buyurun. Siz ilk çıxışçımız idiniz, amma nə isə... buyurun. Neçə dəqiqədir? Valla 10 dəqiqədir. Boş, valla... mən yəni sahadı... Dəqiqət. Çəkərəm dalı. Yox, sizə çox sağ olun. Yəni, yox, yox, mən elə 10 dəqiqə... Biraz 30 saniyə təxfif verə bilərəm. Çox sağ olun. Çox təşəkkür edirəm hər şeydən qabaq. Dostlara xoş gəldiniz deyirəm. Çünki biz bu şəhərdənik, amma siz ayrı yerlərdən gəlmişsiniz. Çox xoş gəlmişsiniz. Elə bir möhtəşəm salon yaranıb ki, insan hər tərəfə baxır, tarixdir. Və Əli Rıza bəy də çox gözəl tarixi izah elədi. Mən deyirəm ki, tarixin hani o sokaqlarında girilib qalmayaq, çünki tarix biləxərə bizə yol göstərir. Tarixdən hədəf budur ki, yolumuz aydınlansın, iləriyi görək. Mənə belə gəlir ki, xop, o tarixdə Azərbaycanda yaranan o firqənin yadatdığı bəsla, heç olmasa bizə o qazandırdığı hoviyyət dediğimiz o kimlik hələ də bundan devam edir və o kimlikdən biz faydalanmalıyıq. Bizə çox şəxsiyyət verdi o Firqəyi Demokrat Azərbaycanın o tarixdə hərəkəti. Amma bugün nə? Yəni, geçmişdən biz nə dərs alıb və bugün hangi o dərsdən necə faydalana bilirik? Mənim söhbətim bugün istəyirəm ki, yəni bugünün haqqında söhbət edeyim. Dünəndə qalıb tarixçilər araşdırmalıdır, bilməlidir. Bugün neyin eməliyik? Mən iki şeyin üstündə istəyirəm duram. Biri budur ki, xop, Pəhləvi rejimi bir doktorini vardı. O da İrançılıq doktorini idi. Və bu İrançılıq doktorini də bahis olmuşdur ki, tarixə, İslamiyyətdən qabağa, hətta İslami, belə İslam gələndən sonra İrançılığa çox əhəmiyyət verirdi. Hər şeyi ondan ölçürdü. Və nə yazıq ki, Cümhuri İslami zamanində də Cümhuri İslami hakim bir doktorin var, o da şiəcilikdir. Şiəlik doktorinidir. Və bugün bu şiəlik doktorini Azərbaycan üçün böyük bir məsələdir. Bütün imkanlar hazır olduğu halda, nədən o birisi millətlər kimi, mən özüm hərdəm düşünürəm ki, niyə Azərbaycan qabaqçı potansiyeli olduğu halda hərəkət geçmir? Xop vardır, gördük söhbətləri, gördük fəaliyyətləri, gördük, çox şeylər görürük. Amma nədən bu, hani, bəlkə də Bəluçistanda görülən hadisə, Kürdistanda görülən hadisə, Azərbaycanda görünmür. Mən o doktorinə dayandırıram. Azərbaycan, yəni İranda bugün İslam Cumhuriyyətinin doktorini şiəcilikdir. Və Azərbaycanda şiə bir məmləkətdir. Biz firqədən aldığımız, keçəndə istirahat gündə söhbətimdə dedim, firqədən aldığımız, ya belə çox əhəmiyyətli şey firqənin sekular görüşüdür. Bu firqənin sekular görüşünə çox-çox əhəmiyyət verməliyik. Bu bizi yəni hərəkəti keçirən,
bugün bu sekular görüşdə birləşməliyik. Çünki sekular görüşün arkasında demokrasi de var. Sekular görüşün arkasında birlik var. Hatta kuzey güney veya şimal cünub arasında da bir birlik yaranabilir. Biz Azərbaycan Cumhuriyyətinə çox ola bilər ki, çox insanların tənqidi var. Onu nəqd eləmək hamımızın haqqımızdır. Amma Azərbaycan Cumhuriyyəti, bu gün mövcud Azərbaycan Cumhuriyyəti bizə mənəvi cəhətdən çox şeylər verir. Ona da diqqət eləməliyik. Və bölgəmizdə, məntəqəmizdə deyə bilərəm ki, tək cumhuriyyətdir ki, orada da dediyim bu sözə əhəmiyyət verilir, ayırda bilir. Çox-çox əhəmiyyətli bir hadisədir bu. Tək cumhuriyyətdir ki, orada dindallar, dinsizlər eyni həqqə sahibdir. İranda dinsiz edama məhkum olar. Endoneziyada edama məhkum olar. Malezyada edama məhkum olar. Afganistanda, Pakistanda. Belə Azərbaycan Cumhuriyyətində dindarla dinsiz eyni həqqə sahibdir. Mədəni həqqə sahibdir. Və biz, bizi birləşdirən, bizi hətta bütünləşdirən, bizi bu istiqamətdə hərəkətə, bizə hərəkətimiz üçün imkan verən bu faktoru biz yaddan çıxartmamalıyıq. Pəs bizim bugün mövcud yap çox əhəmiyyətli üzərində durduğumuz məsələ sekularizmidir. Bu sekularizm güney ilə, yəni şimal ilə cünubu bir birləşdirmə, bir potensial olaraq bir yerə gətirə bilər. Bu bir. İkincisi mövcud halımıza baxmalıyıq. Mövcud halımızda mən Azərbaycan iqtisadı haqqında bir kitabım hazırlanıb. Hər şeyimiz hazırdır. Azərbaycan böyük bir potensiala sahibdir. İqtisadi çox münəzzəmdir, mürəttəbdir. Çox gəlişmiş bir ülkə deyirik, amma qotblər var, sənəti qotb deyirlər. Təbriz sənəti qotbudur. Qəzvin sənəti qotbudur. Ərdəbildə bu cür sənəti qotbudur, vardır. Hər şeyimiz var. Yer altı, yer üstü qaynaqlar da vardır. Bunların hamısının nədində əlavə? İki potansiyelimiz var, biz bunlara dikkat edilməliyik. Bir potansiyelimiz İranda mövcud potansiyeldir. Ki Azərbaycanlıların təhsil məsələsi ola bilər ki, çox statistik ayrı şeylər göstərir. Amma yaddan çıxartmayın ki, Azərbaycanda bir sürü minlər, milyonlar yada oxumuş insanımız var. Bunlar pərakəndə olublar ayrı yerlərə, ayrı şəhərlərə, ayrı məntəqələrə. Amma insan gücümüz qüvvətlidir. Və ikinci məsələyə dair, mən baxdım ki, var dələr. İkinci məsələyə gəlincə, bizim eşikdə yaşayan Azərbaycanlarımıza, bu da çox diqqət eləməliyik. Eşikdə yaşayan minlərcə, milyonlarca Azərbaycanımız var. Mən hər dəmə sözümə düşünürəm, deyərəm, balaca bu şəhərdə, Göteborg şəhərində, yaxlaşıq 20-25 milyon, 20-25 min İranlı var. İranlı deyirəm də, hamısında o İran denilən ülkədə. Ülkəli olaraq, yəni pasportlu olaraq İrandan gəlmiş 20-25 min. Bunun 10-15 mini İranlı, Azərbaycanlıdır. Və bu 10-15 mini Azərbaycanın da aşağı yuxarı 10-12 mini iqtisadi cəhətdən çox qüvvətlidir. Akademik cəhətdən çox qüvvətlidir. Oxumuş insanlarımız çoxdur. Bu da bir ayrı sərmayədir. Pəs bizim həm içərdən, həm dışarıdan Azərbaycanlı olaraq hər şeyə sahib. Mənəvi gücümüz də yuxarıda var. Azərbaycan Cumhuriyyətini belə deyib geçməməliyik. Ayədə bir çox gözəl bir şeylər işarə elədi. O modelləri qurdu siz. Rus modeli, Sovyet modeli, İran modeli. Vəli bizim indi ayrı bir modelimiz də var. Bizim cumhuriyyətimiz var. Bu cumhuriyyətimiz yaşayır. Biz də, bu bizi hətta Kürt hərəkətindən də ayrışdırır. Çünki Kürt hərəkətində hələ bir dövlət yox. Amma bizdə bir dövlət var. Bu dövlət də çox əhəmiyyətlidir bizim üçün. Yəni, bunların hamısını hesablayanda görsən ki, Azərbaycanda Azərbaycanın dirilişi üçün, Azərbaycanın əyağa qalxması üçün bütün potensiyallar, bütün imkanlar vardır. Yetər ki, biz bu imkanların o müştərək nöqtələrində birləşək. Əgər o müştərək nöqtələrində birləşdirsək, çox şeylər qabağa apara bilirik. Və biraz da bugünkü şəraitə dayanaq. Baxın, Azərbaycan Ay Ruhaniyə çox rəy verdi. Ay Ruhani Azərbaycanda, Kürdistanda və Bəluçistanda yap çox rəy aldı. Oy aldı, mesela, səs aldı. Və bunun illəti də bu idi ki, seçimdən qabaq 9
maddəlik bir şey verdi. İnsan şey xalqların haqları üçün bilmirəm onların haqları veriləcək, onların bəstəli şeyləri, istəkləri yerinə gətiriləcək. Və nə yazıq ki, hökumətə keçər-keçməz, yəni dövlətə əlinə keçər-keçirməz, bunların hamısı yaddan çıxdı. Bir şəxsi gətirdi, elədi bəstələm məsul, yəni adı fasiyyədə dəstiyar deyirlər, yardımcı. Nə yardımcı ki, heç bir haqq-hüququ da yoxdur. Heyət-i dövlətdə otura bilər, amma rəy verənməz. Heyət-i dövlətdə otura bilər, heç də danışanməz. Yəni oturar, nəmayişi bir insan, nəmayişi bir güc. Onu gətirdi və nəticədə belə oldu ki, heç bir şey onların əli ilə olmayacağını göstərdi. Yəni, heç bir şey onların əli ilə olmayacaq. Yenə hər şeyi biz Azərbaycanlılar özümüz görməliyik və öz əlimizlə də bu işi aparmalıyıq. Yenə də mən sizə tövsiyə edirəm ki, sekularizm məsələsinə çox diqqət edin. Çünki İslam Cümhuriyyətinin doktrini şiəcilikdir. Və bu bizim üçün bir sorundur. Təşəkkürlər. Hüseyin bəy, inanın 35 dəqiqəniz də qalmışdı. Ondan mən faydalanacağam. Bir də bu gözəl çıxışın ardından, yəni yavaş-yavaş hazırlaşırıq ki, özgür ölkənin payalarını qurmağa. Milli ruhu daha gücləndirək deyə vəha belə dedi, həbsidə olan bu gün özgürlüğümüz üçün, dil azadlığımız üçün, varlığımız üçün çalışan günahsızcasına həbslərə məruz qalan bütün soydaşlarıma bir şeir həsr edəcəyəm. Rəhmətli Profesor Minayi, miniaturist, xəttat, həyatda dəyir, ruhu şad olsun. O da milli hükumətin, demək olar, banilərindən idi, gənclik qolundan. Bizim bir neçə il bundan öncə 21 Azər hərəkatının bir il mərasimində iştirak edildi. Burada olanların çoxu xatırlayırlar, Dadaş bəy, Hüseyin bəy, çox gözəl xatırlayırsınız. Bu şeir ondan mənə yadigardı. Orada da oxudum. Çox xoşu gəldi. Hər halda həbsdə olan soydaşlarımın şərəfinə bu şeiri sunacaqam. Bu şeir də Kiyanfər Mərəndli şair ki, çox fəci halda qətlə yetirildi. Bəlkə adı ilə də tanışsınız. Yəni, axtarsaz adı gələr ki, şüvinizm, fars şüvinizminin cəllatları əli ilə qətlə yetirildi. Vətən həqqindədir. Və çox uyğundur bu gün bizim soydaşlarımızın halına. Sən ey doğma ana yurdum, mənim odlar diyarımsan. Cəlalim, şövkətim sənsən, mənim şanım, viqarımsan. Vətənsizlər eşitsinlər, mənəm bir bülbülü şeyda. Gülümsən, gülüstanımsan, bağım, bağcam, baharımsan. Canım, ruhum, qanım sənsən, çətindir ayrılam səndən. Sənə mən vurğunam dildən, mənim nazlı nicarımsan. Gözəl toprağını mən başıma tac elərəm, yalnız qızıl tac almaram biganədən, namusum, əyarımsan. Səhənd ilə savalan dağlarınca versələr almaz, səni biqanəyə satmam. Mənim sən etibarımsan. Qızıl toprağının sümbüllərindən sinəmə vururam, ki bilsin xəsminə layiq, midali iftiharımsan. Kəsilsəm bəndi bəndimdən, axan qanım vətən söylər. Ümidimsən, pənahımsan, mənim eylü tabarımsan. Axıssa qanımı uğrunda cəllatlar, axıssınlar. Dönüb baş əymərəm, babəç babamdan yadigarımsan. Salıb çəngalımı qartal təkin, gözün, düşmən gözün oyuyam. Varımsan, dövlətim sənsən, mənim daru nədarımsan.
yaşır hər bir bucağında yenə minlərcə babəklər. Minlərcə babəklər. Bu gün düşmənlərin bağrın deşən bir tiribarımsan. Bir tiribarımızsız. Dilimi aldılar məndən. Dilimi aldılar. Bir gün ayırsınlar məni səndən. Bunu fikr etmirlər. Sən ana doğma diyarımsan. Alıb tarix boyunda çox dumanlar başını. Amma duman tufan qabağında mənim möhkəm hisarımsan. Səni gər alsalar məndən. Donar qanım, çıxar canım. Təvanım, taqətim sənsən. Bədəndə şah damarımsan. Sən ey odlar, alovlar yurdu. Şeirimsən, şuarımsan. Çox sağ olun. Və bunun arxasından çox dəyərli, saygı duyar əziz bacımı. Veriliş bütöv Azərbaycan... bəli, tamam. Bunu xatırladım ki, bu verilişimiz dəyərli doktor Cavad bəy Dirəxtinin himməti ilə Malmodan zəhmət çəkib gəliblər, ailəsi ilə birlikdə xoş gəlibsiniz. Bütöv Azərbaycan TV-sindən canlı yayılır. Bütün dünyaya yayılır. Təşəkkürlər edirik. İnşallah ki, mesajımızı bütün dünyaya verək və soydaşlarımız bizi duysunlar. Dediğim kimi, sırada çox dəyərli bir soydaşımız vardı. Əziz və hürmətli bacım. Və 2 gün bundan qabaq, 12 dekabrda Milli Hükumətin öz gününə aid olan gündə tədbir keçirildi və tədbirə də başçılıq etdi. Çox liyaqətlə, çox dedi, nə bilim, belə böyük bir güclə tədbiri başa çatdırdı və bu gündə biz xahiş etdik, burada bizim aramızda olsun və bizi yenə də gözəl sözləri ilə dedi, faydalanaq sözləri istəyən. Buyurun Azər xanım, Azər xanım Heydər qızı. Hörmətli xanımlar, hörmətli bəylər, axşamınız xeyir olsun. Mən də öz növbəmdə Milli Hükumətimizin 68-ci il dönümünü sizlərə təbrik edirəm. Əlbəttə, Milli Hükumətimiz nə işlər gördü, onunla bağlı danışdılar və danışacaqlar. Amma sadəcə hər hansı bir millətin tarixində yaranan şərəfli günlərdən, o şərəfli günlərdən dəs çıxatması hər o millətin boynunun borcudur. Biz bir zamanlar Səttarxan Bağırxanın sayəsində İrana məşrutiyyəti dadızdırdıq. Dadızdırdıq, amma özümüz qanı boğulduq. Sonra böyük mübarizimiz Şeyx Məhəmməd Xiyabanının sayəsində Azadistan adında bir bələcə olsa 6 aylıq bir hükumət yaratdıq. Amma Şeyx Məhəmməd Xiyabanı və onun saydaşları sallaqlandılar. Başları neyzələrin üstündə şəhrin dərvazalarında gəzdilər. Yəni, hər hansı bir hükumətimiz quruldu, çox mədəni formada ələ bir şeylər gətdik, amma qanla boğulduq, qanla dağıldıq. İmi bir Azər milli hakimiyyətimiz də onların biridir. Çox qəribədir, 12 dekabrda yaranan milli hakimiyyətimiz 12 dekabrda da dağıldı. Millətimiz heç bir şey istəmirdilər, sadəcə öz əyaqlarının üstündə durub, dirçəlib, öz əlləri ilə öz ölkələrini qazansınlar, yetişdirsinlər çabasını deydilər. Amma baxaq görək o zamanda, o mövqiyyətdə böyük güclər neynirdilər, nə iş görürdülər, bizə bu icazə verəcədilər. Yəqin Şeyh Məhəmmədi Pişəvəri, Şeyh Cəfəri Pişəvəri bulan hamısını düşünüb daşınmışdı dostları ilə. Bağırovun köməkliyi ilə, Qızıl Ordunun köməkliyi ilə milli hakimiyyətimiz yarandı. Amma təməl paya Güneydə olan soydaşlarımız idilər. Onlar fəqət köməkçi idilər, yardımcı idilər. Təməli Güneydə qoyan insanlar idilər. Güneydən qalxdılar,
çabaladılar, vırnıqdılar, bir şeylər qazandılar, milli hakimiyyətimizi qazandırdılar, dadızdırdılar bizə. Bu milli hakimiyyətimiz bir il çəkdi. Bir il çəkdi, çox dadlı idi. Dilimizi qazandıq. Nə istəyərdik biz? Biz yəni dilimizdən artıq bir əziz bir şey insana nə ola bilər? Dilimizdə kitablar çıxdı, qəzetlər çıxdı. Universitetlərimizdə ana dilimiz rəsmi dil kimi getdi. İdarələrdə ana dilimiz rəsmi dil kimi getdi. Bundan böyük zəfər nə ola bilərdi ki, insanın dili bir dənə kimlik qazandı, status qazandı. Ki bu bir dildir ki, hər hansı bir sahədə işə qoyula bilər, istifadə oluna bilər. Məəlləsəf, məəlləsəf, o zamanın alışverişləri, Pərdədalısının alışverişləri və milli hakimiyyətimizin daha bir damcı qalsaydı güclənməsi o alışverişləri hizlandırdı, tezlətdi. Tez Tehran qaçdı Moskovaya, Moskova Tehranın əlaqə saxladı. Mizaltı alışverişləri oldu, kimsə nəf qazandı, kimsə insanlar satdı, kimsə gənclərimizin qana boğmasının imzasını verdi, kimsə petrollar qazandı. Bunlar hamısı nəyə görə oldu? Sadəcə bir insanlar, bir millət istəyir öz ayağının üstündə dursun, onu boğmaqdan ötür. Elədilər. Millətimizi boğdular, cavanlarımızı sürgün saldılar, öldürəni öldürdülər, əllərinə çatanı öldürdülər, çatmayanı da sürgünə yolladılar. Rəvayətlərə görə deyim, yox. Amma dediklərinə görə, yarım milyon insanımız sürgün oldu. Şəhidlərimizdən əlavə. Siz hesablayın, o zamanki Azərbaycan nə qədər ola bilərdi? 5 milyon, 4 milyon. Onun yarım milyonu sürgünə düşüb. Bir nəsl tamamən yox oldu. O nəslin, əsciqliğin, zərərlərin hələ biz bu gündə çəkirik. Pişəvərinin nəslindən bizlərə kim qalıbdır? Çox az. Barmaq sayısı diridilər. Barmaq sayısı vardılar. Və onların biz bugünkü durumda, vəziyyətdə necə onlardan biz istifadə edib milli hakimiyyətimizin əsliqliklərin çoxaltmaq, yaxcılıqlarından daha da yaxcı dərs çıxartmaq və xətalarından necə başqa bir formada dərs almağımız bizlər üçün gərəkəndir. Bir film gördüm, İmi Birazərlə bağlı. Qızıl Ordunun Təbrizə girməsi və Təbrizdən çıxması 6 ay qabaq milli hakimiyyət qurulan gün gəlir Təbrizə. Qızıl mixəhcü, qərənfil güllərindən qarşılanır, gəlirlər, hamı əl çalır, alqışlayır, sevinir. Niyə ki, dayaq gəlibdir. Amma 6 ay sonra o qızıl ordu çıxır gedir, qəribədir, qərənfilinlə bizi yola salırıq. Bizim dalımızı boşaldırlar, ayağımızı çəkirlər, amma biz yenə də qərənfilinlə olağa yola saldıq. Deməli, Azərbaycan milləti o qədər özünə güvənir, dayanırdı ki, özünə tapınırdı ki, daha etimad edir ki, aha da bunlar mənim soydaşlarım da olsa, gəlib mənə yardım eliblə bir həddəcək, indi gedirlər, elə qoy qərənfilinlə yola salaq. Amma qafiləz o ki, Stalinlə qəvamın alışverişi, Qızıl Ordunun çıxması, İran hərbiçilərinin Azərbaycana yaxınlaşması, həmən o qərənfilinlə yola saldığımız Qızıl Ordunun ən böyük xiyanəti və cinayəti idi bizlərə qarşı. 21 Azərimiz ürəyimizi sevindirdi 13 dekabr 1945-ci ildə. 1946-cı ildə 13 dekabr ürəyimizi qana buladı. Amma dediğim kimi hər millətin tarixində elə günlər vardı ki, zəfər günü və elə günlər var ki, matəm günüdür. İndi biz 21 Azərini kutlamalıyıq, yaz tutmalıyıq, əslində dursuq ikisini də eləməliyik. Amma ona görə ki, daha güclü biz qabağa gedək. Milli hərəkatımız bugünkü var, daha da bundan çox güclü olsun, daha da irəliyə, daha da dünya görüşümüz daha da güclənsin, mütləq kutlamalıyıq. Eybriyyatlarından dərs almalıyıq. Özümüzü indi nə formuda olsun, hansı sistemdə yaşayırıq, hansı ölkədə yaşayırıq, nə şəraitdə yaşayırıq, həq səsimizi, atalarımızın, babalarımızın batmış səsi ki, Işıq üzü görməyiblər, onları dünyaya çatdırmalıyıq. İki gün bundan qabaq Arif bəy çox gözəl bir təklif elədi. 16-ya Azər, 17-ya Azər, 26-ya Dekar. Azərbaycanın dilinin, Arif bəyin dediyinə görə, boy qırımı kimi. Biz dünyaya tanıtdırmalıyıq. Şah bizim ana dil kitablarımızı, türkçə fərq eləməz, ana dilimizin kitabları, qəzetlərimizi, kitablarımızı, hər hansı kitab, hər hansı yazı ki,
Azərbaycan türkçəsində var idi. Hamısını topladı, Danışsara meydanında tonqalladılar, ot vurdular. Bir yerdə yox, bir çox yerdə elədilər. Amma Danışsara da meydanın ən təməl olan yeriydi. Deməli, biz bunu əyə bir boy qırıçımı dünyaya biz tanıtırsıq ki, hətta insan həqlərin üzərindən də hesablasıq doğru düzgündür. Beynəlmələr təşkilatda da müraciət eləsək. Yəni, tam yerində oturan bir istəhdir, təməldir, arzudur. Elə bilirik, heç olmasa 21 Azər hərəkatımıza biz daha ayrı bir gözlə dünyaya tanıtdıraq. Bir Amerika yazarı bir söz demişdi, onu da mən Cəmil Həsənlidən eşitdim. Belə deyirəm. Deyir, milli hakimiyyət bir ildə çox işlər gördü. Gördü. Biz hamımız da bilirik. Filmlər də onu göstərdi. Danışan məruzəçi dostlarımız da hamısı ona işarə edir. Amma onun dediyinə görə, milli hakimiyyətin bir ildə gördüyü işi Rıza Şah 20 ildə görə bilərdi. Siz də bundan hesab aparın ki, bizim millət necə qıfıllanmışdı bir-birinə, necə kitlə əl-ələ vermişdi ta o milli hakimiyyəti dirçəssin, gücləndirsin, möhkəm saxlasın. Maalesef dediğim kimi dünyanın şəraiti bizə o icazə vermədi. Və hər halda bir gözümüz gülsə, bir gözümüz ağlasa da milli hakimiyyət bizimkidir, bağrımıza basmalıyıq, kəmkəsirlərindən dərs çıxartmalıyıq, yaxşı işlərindən, gördüyü işlərindən bir bəhrələr aparmalıyıq. 21 Azər hər bir Azərbaycanlı tümün yaddaşından yəqin itilməməlidir, yadından çıxartmamalıdır. Ona görə ki, o tariximizi əgər biz unutsuq, biz o tariximizi yaddan çıxarsuq, çox rahat başqa bir kültürlərə, başqa tarixlərə tabi olan bir insanlar ola bilirik. Hər halda mən çox danışmayacağım, yəqin də vaxtım da qutuldu. Çox sağ olun məni dinlədiyiniz üçün. Yenə də 21 Azər hakimiyyətimiz hər bizim üçün qutlu olsun, mübarək olsun. Sağ olun, var olun. Çox sağ olun Azər xanım, dəyərli çıxışınız üçün. Mən mütləq zamanınız keçmədi heç. Keçsəydi də sizi kəsməyəcəkdim. Xanımlarımız haqqı var iki qat söhbət etsinlər. Bir də mən bugün burada sevinirəm. Əlbəttə vardılar bəylərimizlə birlikdə, yox yalnız xanımlarımız. Şamın tədarikindadırlar. İnanın, doğrudan deyirəm bunu. Amma çox sevindirici haldır. Mən burada xanımların teydadını daha çox görürəm. Bu, gözəl bir olaydı. Bir də sizdən xahiş eləyəcəyəm. Zaman-zaman indi pausda bu sərgilənən əsərlərə, millətimizin varlıqlarına mütləq göz atasınız. Altındakı sözlərə. Hər halda onların o bu hədlərin bir gözdən keçirdin. Unutmayın onu. Biz çalışdıq bunu hər halda az da olsa bir sərgi kimin varlığımızı bu dəyərli günümüzdə nümayişə qoyaq. Bəli, indi bu proqramda o qədər dəhşiqlik oldu ki, arada Azər xanım danışdılar. O zaman Səttar bəy, Sevgin, çox xoş gəlibsiz. Azərbaycan Federasiyonunun başqanı, sağ olsunlar, özlərini söz vermişdilər, çatdırdılar da, biz təşəkkür edirik. Xoş gəlibsiz Səttar bəy, buyurun. Təşəkkür edirəm, Əfsanə xanım. Xanımlar, bəylər, dəyərli yurttaşlarımız, soydaşlarımızdan burada yoxdur. Baxıram, yurttaşlar hamısı buradadır. Türkiyəli qardaşlarımızdan burada yoxdur. Hər halda mən danışıqlarımda soydaşlarımı da salamlıram. Onlar burada olmasalar, onları da salamlıraq. Onlar da Azərin 21-nin nə olduğundan xəbərləri təəssüflə yoxdur. Dəyərli dostlar, bugün Azərin 21-i, mən 21 Azər sözünü işlətmirəm, mən Azərin 21-i deyirəm. Azər ayının 21-ində ölkəmizdə təməli qurulan bağımsızlıq duyguları ilə meydana çıxan və bir ildə hakimiyyətdə oldu və qismət oldu Azərbaycana öz əli, öz başı olsun. Amma təəssüflə şikəstə uğradı. O sahədə danışanlar oldu və bizim daha dərin tarixçilər və teorisyenlərimiz buradadır. Onların qarşısında durub
İmir Azər təhlil eləmək biraz çətin olar. Yəni biraz yox, çox çətin olar. Heç o mənə də düşməz. O yüzden bu söz bizim tarixçilərindir. Bu o burada da sayıları maşallah çoxdur. Yalnız mən biraz praktik iş adamı olduğum üçün gerçekten bir işler görmek bizim boynumuzda olduğu için biraz böyle konkret bu bazı şeylere toxunacağım. 1990-cı ildə birinci dəfə Stokholm'da böyle bir topluluk karşısında 21 Azər keçirildi. Stokholm'da ilk olarak. Orada Azerbaycan'ın himni ile açıldı. Azerbaycan bayrağı asıldı. Kuzey Azerbaycan bayrağı asıldı. Pişevərinin şekli bir tərəfdə, Məmməd Əmin Rəsulzadənin şekli bir o bir tərəfdə qoyuldu. Danimarkadan 5 nəfər musiqiçimiz orada şirkət elədi. Rəhmətlik Babaəli də oradaydı. Bunu nədən deyirəm? O tarixdən belə 1990'dan bu yüzə hər il bu devam edib. Bu olduğumuz Göteborg'da, Malmö'da, Norveç'de, Stockholm'da, Oslo'da, bilmirəm ola bilsin herhalde Danmark'da da mənə elə gəlir, Aarhus'da keçirmişik. Görəsən nə qədər belə bu toplantılar keçirəcəyik biz? Bu məni və bizlərə böyük sualdır. Oturanlar burada içimizdə hər hansı bir Fars millətindən bir nümayəndə var mı? Yoxdur. Bunları deməkdən mən, baxın, o zaman dəyərli Əli Rıza bəy gözəl bir şey işlətdi. Tango məsələ, balans. Gerçəkdən balans var mıydı? Zəminə var mıydı? Bizim millət millətləşmiş miydi? Bu suallar məncə biz hərəmiz özümüzə verməliyik. Millət də oradan qurtuluş istirdilər mi? Türk olduqlarını bilirdilər mi? Kesinlikle yox. Azərbaycanlı olduqlarını bəlkə bilirdilər. Amma normal vətəndaş məncə o zaman Azərbaycanlı olduğunu da bilmirdi. Çünki savadsız gəlmişik o toplumdan. Bunları araşdırmaq lazımdır. Bunları deməkdən o böyük bir inqilabdı, böyük bir qurtuluşdu. Arxasında Stalin vardı, Rus ordusu vardı, amma böyük önlər pişəvəri də vardı, təbiidir. Və o özünə bu yani imkan olsaydı o bir dəfə Tehrandan qoparacaqdı. Amma bunu kəskin deyə bildi, deyə bilmədi. Çünki arxası baxmayaraq Sovetlərdən arxasında duran var idi, amma yenə də arxain deyildi. Millət arxasında var idi, var idi. Amma nə genişlikdə o da sual işarəsidir. Bunu mən bugün məsələyə qayıtmaq istəyirəm. Beynəlxalq təşkilatlar o zaman bizim qurtuluşumuzu istirdi. Məncə o da sual işarətidir. Məncə orada da hazırlıq o qədər yoxdur. İndi bunları deməkdən, milli iradədən danışdıq. Biz bugün nə edə bilərik? Mən bunları elə verdiyim suallara qısa-qısa cavab verirəm. Vaxt da azdır. Qısa-qısa cavab verib keçəcəyim. Balans. Mən içəri ilə danışmıram. İçəridən bizə eşidənlərə saygı ilə hamısını salamlayıraq. Onlar içəridən mübarizə edirlər. Baxmayaraq, heç dünya standartlarına sığmır içəridəki mübarizə. Açıqçasına bilsinlər. Amma yolu, qərarı verən onlardırlar. Mübarizəni onlar eləməlidirlər. 2006-da çıxdılar. Onun davamı olmalıydı. Olmadı. Nədən olmadı, onu da onlar bilərlər. Biz xaricdən bunu deyə bilərik. Amma yalnız deyirəm, bu dünya standartlarına sığmır. 21 Azəri Bəxtavər evində keçirir. Elə mi olmalıdır Təbrizdə? Təbriz, hər zaman Təbriz qurtuluş payitəxt, qurtuluş sembolumuz. Təbrizlilər millətimizi qurtaracaq. Yəni Təbrizlilər deyəndə Təbrizdə yaşayanlar. İnqilabların mərkəzi Təbriz. Nə oldu Təbrizə? Hələ xəbər yoxdur. 2006-da çıxdı, doğrudur. Amma bu yetərli deyil. Gənə xaricdən demək bu rahatdır, amma bizi qanı eləmir. Qulağımızın dibində millətlər qurtuluşa doğru gedirlər və ölkələrini də yaradırlar. Hamı da bilir. Mən adlarını çəkmək istəmirəm. Urmiyəni də deyirlər bizimdir. Qulağımızın dibində. Bunları deyənlər var. Mən, baxın, buradan içəridə oturanlara səslənirəm.
Yəni bir vətəndaş kimi, onların bir əskəri kimi, Azərbaycanın bir əskəri kimi, ruhani kimi, hörmətli, indi siz bəy ruhanidir, biz də elə deyək hörmətli bu mollamız, bizi alladır. Azərbaycan millətini alladır, allatdı da. Azərbaycanda üç dənə məsələnin üstündə dayandı seçkilərdən qabaq. Biri Urmu gölü idi. Orada bilmirəm nə qədədən vardı, amma çox səs gəlirdi. O səsdə hamma ağladı. Gəlin, gedək, ağlayaq, Urmu gölünü dolduraq. Ay millət, ağlamaqdan Urmu gölü dolmaz. Bunu ruhani də bilirdi. Dedi, siz ağlayacaqsınız. Yox, ağlamaqdan olmaz. Mən Xəzər gölündən su gətirəcəm. Dedi, amma gətirmədi. İndi bəzi adamlar deyir, hələ gözləyək. Gözləyək, biz gətirsə sağ olsun. İkincisi dedi Azərbaycan türkçəsi, yəni Azərbaycan türkçəsi yox dedi 15-ci əsrdə ana dili azad olmalıdır, millətlər öz dilini oxumalıdır basmaq. Bu ikincisi, bu da hələ yalan, niyə yalan deyirəm? Üçüncüsü də dedi burada tək bir millət yaşamır İranda. Həmən seçkilərin sonucundan sonra, nəticəsindən sonra üçün də sildi süpürdü. Özü dedi, burada İranlılar yaşır, burada nə başqa millətdən danışırsınız, bura İrandır, bura belədir, bura elədir. İndiyə kimi də hələ bir addım atılmayıb bu məsələdə. Ruhandan sonra dəmirçilər tutulurlar. Qoşaçayda, Təbrizdə, başqa yerlərdə. Ruhani gəlmədən qabaq yeni gəmohun üzvləri orada tutulublar. Hani çıxartdılar mı onları? Çıxartmadılar. Çıxartsalar da bunlar öz gücləri ilə çıxacaq. Dəyərli dostlar, millətin gücünə bağlamaq lazımdır bu hərəkəti. Millətləşməyincə bu hərəkət hələ zəif gedəcək qabağa. İndi biz xaricdəkilər, bax gəlin burada açıq danışaq. Biz xaricdəkilər nəyə niyə bilirik? Biz o balansı xarici təşkilatlarla biz yarada bilərik. Bizim boynumuza düşən bir işlər var. Görə bilərik. Görürük mü? Görmürük. Stockholm, Göteborg, Malmö, Kopenhag, Aarhus, Oslo çox bir-birinə uzaq deyirlər. Bir birlik burada yarada bilərik mi? Bir mini dövlət yarada bilərik mi? Təmrin üçün, məşq üçün. Yarada bilərik mi? Hələ bir şey olmayıb, yarada bilərik. Bir quruluş yarada bilərik. Mən deyirəm, klasik danışıqlarımızdan çıxıb bu yona gedək. Gəlin bu yona gedək. Gerçəkdən, xaricdə bizə fürsət var. Buranın sistemini heç olmasa öyrənək, oturaq bir qardaş kimi öyrənək, bir-birimizin də hərdən sözünü qəbul eləməyəndə küsüb getməyək. Küsüb getməyək, o qalaq bir yerdə. Azərbaycanda zəlzələ olur. Niyə 5 dənə komitə yaranmalıdır bir şəhərdə? Bunu heç kim savuna bilməz. Kimsə savunsa bu yanlışdır. Kimsə savunsa bu yanlışdır. Bunları deməkdən, dəyərli dostlar, bu böyük gerçəkdən, Azərin 21-i millətimizin qurtuluş günü və orada önəmli bir neçə məsələ oldu. Onlardan biri nə idi? Bizim bugün bu günə salan vəziyyəti orada çalışdılar, bununla mübarizə eləyəli. Olmadı. Bugün bizim bu günə qaldığımız bir önəmli araç var. O aracı burada olanların hər hansı bilsə, mənə elə gəlir, indi bizim bir mərkəz var, bir dənə vakf var. O vakfdan bir yaxçı ödül veriləcək. İndi o ödülün caizənin böyüklüğünü bilmirəm. Amma onu hər kim bilsə, ona yaxşı bir ödül verəcək. İndi bir 2-3 saniyə içində, çünki vaxt yoxdur, deyən varsa buyursun desin, bir araç Azərbaycanın kökünü kəsib. Yoxmu? Onda mən deyim elə ödül özümə düşsün. Fars dili. Fars dili bizi bugünə qoyan ən əsas araç fars dilidir. O yüzdən Azərbaycanda ana dilini rəsmi dil elədilər. Düzdür, bizim nə mutlu bizə Quzey Azərbaycanımız var, nə mutlu bizə Türkiyə var, yoxsa durumumuz daha da pis olacaqdır. Ona görə mümkün qədər fars dilindən uzaq gəzmək, mümkün qədər Azərbaycan türkçəsini rəsmiləşdirmək, elanlarımızda, sonra məqalələrimizdə, yazılarımızda, bax, türk dilini öz dilimizdən qaçmamaq lazımdır. Bizim millət öz dilini hələ yaxşı bilmir. Mən milliyyətçilərdən danışıram. Milliyyətçilər hələ öz dilimizi yazı pozmada əziyyət çəkirlər. Ona görə bunun üzərində dayanmaq lazımdır. Mən sözlərimi Güney Azərbaycanımızın gerçəkdən bağımsız bir dövlət olmasının
tərəfdarıyam və o ümidlə də bu yolda mübarizə eləməyə hazıram. Əl-ələ verməyə əziz qardaş bacılarımızla hazıram. Güney Azərbaycan qurtulacaq, onun içində qadın məsələsi də onun içində həll olacaq. Uşaq məsələsi də onun içində həll olacaq, sekularizm də oradan gələcək. Yəni, bütün millət gərək özünü tanıya və oradan bir qurtuluş yolu tapa. O ümidi ilə onu arzuram. Bir də həmişə danışıqlarımızda yaralı ürəyimiz Arazın otayı Qarabağın azadlığıdır. Bu iki azadlıq, Güney Azərbaycanın müstəqil bir dövlət olması, Quzey Azərbaycanımızın da bağımsızlığını elan etdiyindən sonra işgal olduğu toplaqların azadlığı ümidi ilə bir daha sizi salamlıram. Çox sağ olun. Çox sağ olun, dəyərli və hörmətli Səttar bəy Sevgin, dəyərli çıxışınız üçün. Dəyərli soydaşımız. Güney Azərbaycan Öyrənci Hərəkatının sözçüsü Əmir bəy Mərdanı vardılar. Əmir bəy Mərdanını tribun arxasına alıram. Buyurun. Salamlar, sayğılar, hörmətli əziz və dəyərli iştirakçılar. Zamanın dar olduğu üçün mən də təşəkkürlərimi elə birbaşa elə bildirim. Əvvəldən öz adıma və Azərbaycan Öyrənci Hərəkatında Azov qrupu tərəfindən əziz və hörmətli quruculardan və elə birbaşa söhbətlərə gedim. Hörmətli ziyalılarımız, alimlərimiz məndən öncə danışdılar, çox gözəl nüştələrlə işarə etdilər və əziz Səttar bəy vurğuladıqları kimi də illər boyudur 21 Azər burada həm qutlanır və həm əldən verdiyimiz gün göz yaşları ilə biz anırıq. Ancaq bu hərəkatdan 21 Azərdən biz dərs almalıyıq və bu dərslərimizi öyrənməsək, gələcəkdə də eyni günə düşəcək, eyni zəfərlərimizi də əldən verəcək. O üçün 21 Azər hərəkatından dərs almağımız vacibdir və gərəkir. 21 Azər hərəkatında ola bilər rəhmətli Seyid Cəfər Pirşivərinin ən böyük səhvi, neçə gün bundan qabaq da həmin cəlisdə vardı, bəzi yoldaşları təkrarlamaq da ola bilər. Ən böyük səhvi düşmanına zamanı olmayan yerdə səhv edib, rəhm edib, dostcasına yanaşmasıdır. Bunun üstündə çox tartışıla bilər. Seyid Cəfər Pirşivəri zamanında qəvam müsəltəri ilə mübahisələr də vardı. Zamanında doğru davranmadı. Düşman düşmandır. Biz hamımız indi biz milli savaşdayıq. Milli kəlməsini sevməyənlər vardır əcəba. Azadlıq hərəkatı deyək. Biz azadlıq hərəkatındayıq. Azadlıq hərəkatını, madam zəfər var, madam uduzmaq vardır, demək ki, sən savaşdasan və savaş olduğun zaman sənin düşmanın vardır. Düşmana zamanı olmayan yerdə sən rəhm etsən, nəhayətdə həmən düşmən sənə rəhm etməyəcəkdir. Dönəlim indiki hərəkatımıza və Güney Azərbaycanın indi azadlıq hərəkatına gələk. İndiki bizim qabağımızda olan gücsüz yerlərimizə, yaxud qabağımızda olan tuzaqlar nə ola bilir? İşarə olundu. Məncə, ola bilər mənim yanında olan bəzi yoldaşların da düşüncəsi belə olsun. Bizim ən qabağımızda təhlükəli olan tuzaq İran üçün demokrasi gətirilmək prosesidir və bizim milli hərəkətimizin ona necə yanaşmasıdır. Tarix boyu göstərilibdir. Zatən Azərbaycan türkləri və türklər İrana hər zaman demokrasi üçün mübarizə aparıblar, savaşda olublar və demokrasi gətirmək istəyiblər. Pirşəvəri hərəkatının gəlib çata bilərik. Ondan öncə Səttarxan hərəkatı, Məşrutə, Azadistan hərəkatı, Şeyx Məhəmməd Xiyabani, gələn elə Pirşəvəriyə çatın, Pirşəvəri də hətta ilə düşüncələrinə baxsanız, ilk öncə İran əsasında demokrasi üçün savaşmaq da istəyirdi. Ondan sonra gəlin İran İslam İnqilab Cumhuriyyətinin quruluşuna baxdığınızda, İnqilab zamanı 1357-ci ildə, hətta o zaman türklər də ilə savaş apardığı zaman İran üçün demokrasi də istəyirdilər. Ondan sonra Şəriət Mədari hərəkatına da baxsanız da elə bu vardı. O da deyirdi ki, Xümeyninin başçılığı olmasın, milli lider, dini lider, siyasi liderə dönməsin, o da elə İran üçün bunu düşünürdü. Demək, bizdə bir ənənədir demokrasi üçün savaşmaq. Ancaq bu ənənə madam içində milli düşüncə yoxdur, millətləşmək əsasında deyildir, biz heç zaman sonuza vara bilmirik və qazana bilmirik. Hər zamanda əldən vermişik. Sadəcə Pirşəvəri zamanında görə bilirik, bir az Azərbaycan düşüncəsi içində qatıldığı zaman biz sonuza ala bilirik və dövlətimizi qura bilirik. Və ən qorxulu yerdə burdandır. Və düşmanımız indi qarşımızda olan İran hakimiyyəti Fars
farslığa qulluqçu olan İran hakimiyyəti buradan da sui-istifadə edib yararlana bilir. Millətimiz nə durumdadır? Çoxlu söhbətlər oldu. Millətimizin durumu oradadır ki, artıq illər boyu düşmana dostla yanaşıb, onun ardında gəlib savaşa gedib və ondan sonra həmən dost sandığı insanlardan və hakimiyyətdən düşməncəsinə davranışlar gördükdən sonra artıq da bundan bezmişdir. Örnəyi çoxdur. Örnəyi son illərdə 20 il milli hərəkatına baxdıqdan da keçsək, 1388-ci il, 2009-cu il prezident seçkilərinə dönə bilərik. Əhmədinəcad Kərrəbi Musəvi cəryanlarında millətimiz boykot etdi İran üçün demokrasi savaşını və qazandı. Demək, millətimiz artıq düşmanına dost kimi yanaşmaq istəmir və bu proses gedir. Urmugölü hadisələrinə baxa bilərsiniz. 3 il ardıcıl, hətta 1 il 3 həftə ardıcıl aksiyalar keçirildi Urmuş şəhərində, Təbriz şəhərində. Qalsın digər aksiyalar, qalsın plakard asmalar və qalsın elə bu gərçək ki, İran seçkilərində Azərbaycan hər zaman ən düşük səsi vermişdir. Bula bizim güclərimiz. Ancaq bizim gücsüz yerlərimiz də vardır. Ancaq bizim təhlükə hiss etdiyimiz yerlər də vardır. Və o nə mənədir? Elə həmin işarə olunduğu yer. İran üçün demokrasi prosesi. Son illərdə ola bilsin, diqqət etsək, bir balaca bir xətt milli hərəkətin insan sızdırılmaqdadır. Və bu hərəkətin sonuc etibarilə daşıdığı mahiyyət, demokrasi adı ilə milli düşüncəni artıq bizim içimizdən həsr etməyə çaba göstərməkdir. Bu gərçəyi bu demək deyildir ki, milli düşüncə ilə demokrasi bir-birinə ziddir. Yox, elə deyildir. Azərbaycan demokrat firqəsi yarandığı zaman görürük ki, eyni ilə Azərbaycan düşüncəsi var. Demokrasi də eyni ilə kənarında vardır və bu sonuca vara bilir. Bu demək deyil ki, bunlar fərqlər. Xətər oradan gəlir ki, bu demokrasi kəlməsindən qullanaraq gələcəkdə bizə tuzaq yarana bilən səhvlərə yol çəkilməkdədir. Güya son zamanlarda görə bilirik, Güney Azərbaycan Milli Hərəkatının adının, Güney Azərbaycan dəfələrcə milli demokratik və milli demokratik kəlmələrinə bombardımanı aparmaqdır. Güya bundan öncə bizim hərəkatımız qeyri-demokratik imiş. Son zamanlarda Güney Azərbaycan hərəkatı mədəni hərəkatdır. Sanki bundan öncə bizim hərəkatımız qeyri-mədəni imiş. Yaxud bundan sonra biz bəşər haqları çərçivəsində fəaliyyət edəcəyik. Zaten Güney Azərbaycan Milli Hərəkatı bəşər haqları əsasında yaranmışdır. Bunlar iç-içədirlər. Bəşərdirlər orada Güney Azərbaycanda yaşayanlar və onların haqları tapdalanır. Və biz kimə üçün Güney Azərbaycan Milli Hərəkatındayıq? Yaxud nə bilim biz barışçıl olmalıyıq və s. Hədəf nədir? Güney Azərbaycan Milli Hərəkatının milli adına ayrı bir paltar geyindirib demokrasi kəlməsini onun üstünə gətirməkdir. Və hər zaman bunun üstünə də gedəndə soru soranda belə cavabı alınır ki, özəlliklə dışarıda bizi, yəni içəridən də cavab verirlər ki, bizi dışarıda biz desək biz nasionalist bir hərəkatıq, bizi o qədər almayacaqlar. Yox, elə deyildir. Şəxsi təcrübəmlə bunu deyirəm də. Son zamanlarda bir ildə görürsünüz. Güney Azərbaycan İttifaqı, ETLAF, Azov KDP ETLAF-ından ən azı 20 Avropa parlamenti ilə görüş olubdur. İsveç parlamentorları ilə görüş olub. İndi hala da Amerika senatorları ilə, kongresmenləri ilə görüş olur. 50-yə yaxın bu yüksək səviyyədə siyasi düşüncədə çalışan insanların birisi çönüb bizə demədilər, siz nə üçün milli düşüncədən danışırsınız? Birisi demədilər, siz nasionalistsiniz, siz rasistsiniz. Amma Andrey bizə bəşər haqlarından fəqət danışır. Heç birisi bizə çönüb demədi. Nədən ha çönüb demədilər ki, artıq bizi dəstəklədilər də, eşq olsun. Bir millətsiz, haqlarınız tapdalanır, siz nasionalist bir hərəkət zaten olmalısınız. Bunları deməkdən o demək deyir ki, bu sızdırılan xətt o qədər də güclüdür. Yox, o qədər də güclüdür. Ancaq örnək üçün, bəhs qabağa getdiyi üçün bunları toxunmaq lazım idi. Zaten bunların cavabını elə içəridə olan Həsən Ədəmirçi çox gözəl bir görüşdə veribdir ki, lütfən oturun yerinizdə. Yaxud elə Abbas bəy Lisani, Səhət bəy Mətinpurun doğum günündə çox gözəl işarə elədilər. İki, bizim qabağımızda böyük tuzaq qurulur. Bir, yalancıl qəhrəmanlar yaranmaq. İki, inhirafı xətt içimizə sızmaq. İnhirafı xətt nə deməkdir? Örnəklər vardır. Acı da olsa, sərt olsa örnəklər də vardır. Güya imza toplananır ki, həmən daşıdığı xətt İran üçün demokrasi üçün savaşmaq. İmzalar toplanır, İran üçün demokrasiya savaşmağa aparan qəzetələrdən güya neçə dənə qəzetədirlər, bir dənə bizə Səfəvi ayırsın, biz öz dilimizdə yox, Azəri dilində yazı yazaq. Və sanki bu çox böyük bir zəfər imiş, maksimalisti, minimalisti söhbətlərdən işarə olunaraq qabağa gedilir və güya biz ay küləsini fəth etmişik. Ancaq çox maraqlıdır, söhbət edəndə ki, bu milli hərəkəti düşük səviyyəyə çatdırmaq izin nədən eləmənədir? İki halət, iki sözdür. Bir, millətimizdə potensial yoxdur. İki,
əmniyyəti nədənlərdir. Çox maraqlıdır. 3 gün ondan sonra Abbas bəy lisanı içində olaraq, Həsən Ağa Dəmirçi içində olaraq və çoxlu ziyalılarımız imzası ilə Ermənistana qarşı bir yazı çıxılır. Güney Azərbaycanda, Təbriz şəhərində. Açıq səslə öz adları ilə Ermənistanın cənayətlərin hədələyirlər və İrana deyirlər ki, sənin məsulların nə üçün Ermənistana gedirlər? Bəs demək, əmniyyəti məsələ o qədər də bir problem orada ola bilməz. Belə bir düşük səviyyəyə yenməli. İkincisi isə, millətimizdə potensial yoxdur. İki həftə ondan sonra Güney Azərbaycanda Təbriz şəhərində Asiya oyunlarında bir böyük plakard İGİD öyrəncilər tərəfindən açıldı. Sağ olsun Azərbaycan iznat İran. Demək, potensialımız da vardır. Amma elə həmin bu xətt onu birincisi boykot edib, ikincisi isə mən ona müxalifəm deyib, üçüncüsü isə artıq bunlar əqilsiz gənclərdilər deyilir. Söhbət edəndə biz içimizdən çıxmalıyıq deyilir. Ancaq içimizdən çıxmaq deyində heç işarə olunmur ki, nədən siz bu böyüklükdə işi boykot edirsiniz? Ardı gəlir. İşarə olundu. Ruhani seçildiyi zaman İranı heç bir seçkisin doğru keçitməyibdir. Dünyanı siz heç bir yerində tapa bilməzsiniz. Bir prezident ilk səs sayılandan son səs sayılənə qədər 50.5% olsun. Bu, hər bir əqlə şaşırtıcı bir olaydır. Tutalım doğrudur, ancaq bu xətt Ruhaninin orada kampeynlərini dolandırır. Və Ruhani üçün Azərbaycan millətindən səs yığır. Deyiləndə nədir səbəbi? Biz artıq hər bir fürsətdən istifadə və qullanacaq. İstifadə edib qullanacaq. Ancaq bunun dalında olan xətt nədir? Necə ki, Səttar bəy çox gözəl işarə etdilər. Sanki bizim millətimiz artıq millətçilik deyildir. İran üçün demokrasi savaşındadır. Biz artıq İran üçün demokrasiya hər bir çaba göstərməyə hazırıq deməkdir bizim millətimizdə. Və bunun ardı gəlir. Ardı bitmir. Və bu təhlükənin ardı bitmir. Təhlükənin sıralayıb gələndə fərqli-fərqli kimliklər yaranır. Fərqli-fərqli paralel hərəkətlər yaranır. Fərqli kimlik deyəndə nəticə sonuc etibarilə belə alınır. Mən kürdəm, evdən çıxdığım zaman türk də ola bilərəm, evə döndüyüm zaman sevərəm, bəlus da ola bilərəm. Soy deyə bir zat yoxdur, soydan danışan soyçudur, ırkçıdır, rasistdir. Ardı gəlir. Ardı gələndən sonra görürsünüz ki, elə həmən İranın ən faşist baxış olan türklərə baxışı olanlardan bir ekip qadın araşdırması aparır. İranın 31 state-indən, əyalətindən 10 dənəsini seçir. Əcəba 5 dənəsi Azərbaycanın əyalətləridir. 5 dənədən 3-ün qoyur ən başda. Ərdəbil şəhəri olur, Ərdəbil ustanı olur ən başda gedən. Nə mənədə? Cuya İran içində qadınlara baxış, ən geri qalmış baxış Ərdəbil şəhərinçiymiş. Ərdəbil ustanınçiymiş. Və deyiləndə səbəb nədir? Bu yalancıl sənədləri yaydığınızda belə cavab alınır. Yox, biz özümüzdən intiqad etməliyik. Budurmu biz özümüzdən intiqad etməyin mənzuru? Və ardı gəlir. Ardı kəsilmir. Ardı gəlir oraya çatır ki, biz nəhayətdə şəhərlərimizi dil etibarı ilə əldən verməyə də razı olmalıyıq. Ki, cuya üçün, məsələn, fələn şəhərdə danışanların çoxusu türk deyil, demək, o da bizim tarixi ərazimiz ola bilməz. Bu da şəhərlərdən vazgeçmək. Və nəhayəti bir şahkar olur. Nə demək? Çox böyük bir zəfər olur cuya. Ruhani və Amerikanın işbirliği əsasında bir, bilirsiniz, Cenevada gedib bir bildiriyə qol çəkdilər. O üçün biz hətta milli fəal olaraq da Xamineydən təşəkkür etməliyik. Tamam, tər. 30 saniyədə mən çalışıb. Sözlərimi yekunlaşdırım. Deməli, buradadır ki, söhbət Şəhriyarın şeiri yada düşür. Özümüz, itimiz qurd olalı, biz də qayıtdıq. Qoyun olduq, itinə qol boyun olduq. İt əlindən qaçaraq qurda da bir zat boyun olduq. İtinə qol boyun olduq. Zaman dar olduğu üçün artıq bunların ardına da getmirəm. Qalsın ki, bu düşüncə etiqad etdiyimiz zamanda bizim üstümüzə gəlib bizi ağılsız insanlar, gənc və bilməyən insanlar adlandırırlar da. İran adlanan ölkənin bayrağı notlamağına da işarə etmək istəyirdim ki, də vaxt az olduğu üçün işarə etməyəm ki, güya bu çox pis işiymiş və qalsın dərin masa bölümün. Ancaq, əziz, hörməti iştirakçılar, biz millətçiyik və millətçiliğimizi danmamalıyıq. Biz haray çəhməliyik millətçiyik. Mən nasionalistəm. Bunun danmağı yoxdur. Dünyada da belə çıxış etməliyik. Qoy buna hər nə ad qoyulur deysin. Bilirəm, indi bundan sonra yenə də başlanacaqlar, təmsilçisi getdi filan. Nə bilim, ırqçıdırlar, əqilləri başlanır. Yox, olsun. Bizim yol xəritəmiz qoy olsun Səhəndin şeiri. Qoyun məhkum olun millətçiliyə. Dünyada millətin bilməyən, dünyada
Millətin sevməyən kimdir? Elin dilin yurdun talan etsələr acıyıb başına döyməyən kimdir? Milli təəssübdən danışdım olsun, əslini itirən həramzadadır. Mərd oğul vətənin haqqını itirməz. Vətən insana ən böyük anadır və unutmayalım. Həyatın bir amansız qanunu var, təəssübsüz millət gələk xarılsın. Çox sağ olun, məni dinlədiyiniz üçün. Çox sağ olun, dəyərli Əmir bəy. Yəni, çox inqilabi çıxışınız üçün gözəl, sonunda da çox gözəl qutardınız. İki çıxışımız sıradadır. Amma ondan öncə milli şairimiz Süleyman Rüstəm deyir, yəni bu milli ruhiyyəyə bir güc olsun, mən də qatılım buraya. Deyir, mən sənin dilinə dəymədim, cəllad. Gəl, sən də bu ana dilimə dəymə. Sənin də bağın var, gülün var, çiçəyin. Bağımda əkdiyim gülümə dəymə. Həsədlərlə baxdın çəmənimə sən. Görünələr etdin vətənimə sən. Yan deyib, od vurdun bədənimə sən. Altında atəş var, külümə dəymə. Haşim bəy Bilgin, sizi tribun arxasına dəvət edirəm. Hürmətli Haşim bəy Bilgin, Cüneyi Azərbaycan Liberal Demokrat Partiyasının sözçüsü, sizi dinləyirik. Buyurun. Az dostlar, xoş gördük hamınızı. Öz növbəmdə sağ olasınız, zəhmət çəkibsiniz bu gözəl proqramda. Mən belə başlayım ki, 68 il bundan qabaq bizim Asiya bölgəsində ilk olaraq indiyəcən dələ görsənməyibdir, birinci dəfə yerli yönətim dövləti quruldu. Ya fəssası deyək, xudmuxtarısı. Yerli yönətim nə deməkdir? Yerli yönətim buna gələr ki, insanlar tək bir tək cəmənin insanları, gücləri yığışaq, bir illik səhnəni ki, 21 Azər adındadır, ortaya qoyaq. O bir ilin içində indiyə qədər, o bir il şikəsdən sonrası, dağıldığından sonra, ta indiyə qədər hələ o cür bir iş görünməyibdir İran adlanan ölkədə. Əz dostlarım, diqqət eləsək, Firqə-i Demokratın adı demokratdır. Yəni, bunu bunyanguzarlara demokratlar idi. Bu düşüncə Cüneyi Azərbaycandan çıxmadı işə. İran adlanan ölkədən də çıxmadı işə. Bu düşüncə Urfanın, Qərbin, Qərb dünyasının, Amerikanın gətirdiyi meyvə idi. Və bunu bizim aydınlarımız alıb, gətirib Cüney Azərbaycanda komünizm və fars faşisminin qəflətindən piyadə eləyibdir. Yendirib və nəticəsində gördük ki, nələr elədi, yəni hamı şahiddir buna. Amma mənim sözüm buna gəlir ki, o zaman ki, bu düşüncə Avropadan alınır, bir arada bir duvarlar çəkilir. Onu dağıldandan sonra, Cüney Azərbaycanın milli hərəkətini dağıldandan sonra ona bir şey duvarlar çəkilir. O duvarlar nədir? Birincisi, bizim insanların irtibatlarını dünya ilə kəsirlər. Baxın, çox yüksək səviyyədə şah zamanından deyək, biləxə o yaşımızda o yaşı bir yazda görsədik ki, orada nəcə olandan sonra, nə qədər baskı olandan sonra da, hər halda qədər sənətlərin, fabriklərdən, bilmən belə gözəl-gözəl səviyyədə, şahın ekonomisi çox yüksək səviyyədə idi. Vizasız Avropaya gəlib gedirdilər, belə nəft pulu nə qədər tökülü idi. Amma biz adın duvar çəkmişlər, o da görünməyən bir şey idi. O da düşüncələrə bir duvar çəkilmişdi. Düşüncə özgürlüğü yox idi.
O ölkələrdə, o yerlərdə ki, düşüncə özgürlüğü olmasa, insanlar qabağa getməz. Düşüncə özgürlüğü nasionalizmdən çıxar eşiyə. O ölkələrdə ki, nasionallar azad olmaya, nasionalizm azad olmaya, o ölkələrdə dalı qalırlar. Qabağa getməzlər, dala gedərlər. İndi baxın, 68 il bundan qabaq nəmlə yaratdıq, indi nə vəzlədir? İndi bizim dəyyamız gedik. Güney Azərbaycan gölü gedik dağla. Kim qazanır bölgədə? Yox, baxaq, aslan bizi əzdilər, bizi dağıldıblar. Baxaq, yox, bir İranda olan hükuməti, Fasların öz hükuməti Fas toplumuna nə veribdir? Əgər bir izət verib Fas toplumuna, buyurun, deyirik. İndi bugün Fasların içində hamıdan çox ehtiyat var. Televizyon kanal 2-yi söhət gözlədik. Tərəf gedib 5 dənə arvad alıq. Ən cavan arvadı 16 yaşındaydı. Axır arvadı şalıq. 5-ci arvadı. Bu Fasın nişanəsidir, çox sadədir. Bizə hükm eləyən, əgər olsa, ya Fasdır da. Amma bunu da deyirəm ki, həm o sistem ki, şah zamanı vardı, Rəstaxiz adında, onun adını qoydular, Hizb-i Cümhur-İslami. Fərq eləmir, həm o sistemdir. Həm o sistem elə orada yaşayan toplumların hamısının birlikdə əzir dağıldı. Hamısını nasionalın əlindən alıb. Heç biri öz nasionalına hakimdir. Məcəl Fas öz nasionalına hakimdir. Yox. O da, o da əlifbasına bax. Yarısından çox ərəbdir. Ərəbdir, hər zad ərəbdəsindir. Ərəbcədir. Yəni, öz dili yoxdur, öz kültürü yoxdur. Ona görə də indiyə qədər tarix boru dünyaya heç sət verə bilməyibdir. Qayıtdı dala. Heç adını da gətirmir daha. Nəyə? Nəyə gətirəmi? Niyə üzvəsi olunub? Özü bu bomba tomu yaraldı. Eləyə bilməz. Çünki nasionallar azad deyil. Çünki nasional azad olmasa, insanın məğzi azad olmaz. Çox sadə hesab kitabdır. Ona görə biz Liberal Demokrat Partiyasının təsim tutuq, qoyaq. Yola salaq və Avropanın 400 illik Amerika, Avropa 400 illik sistemi ki yaratdılar. O sistemdə deyilməyəz. İnsan özgürlüğü var. Bazar azad var. Azad bazar var. İnsanlar azadsa bir-birindən alış-veriş elərlər. Mal alış-verişi verərlər, satarlar. O ölkələr, məsələ, suet alar, satar. O zadə ki, biləsinə zərərdir, gətirməz. Bazarı almaz. Yəni, bazara ən zəifdən zad dövlətdir. Dövlətin gücü yox. Amma gələk İrana baxaq, ən güclü zad dövlətdir. O diktator ölkələrdə, faşist ölkələrdə, komünist ölkələrdə ki, insanların ən dallı salmaq, saxlamaq yeridir, oralarda dövlət güclüdür. Afganistanda dövlət güclü olmalıdır. İranda dövlət güclü olmalıdır. O indi isə bizim cəmiyyətimizdə təəssüflə burada da bizim Güney Azərbaycanlılarımız ki var, təşkilatlarımız ki var. Mən çox iftixar edirəm ki, bir belə təşkilatda yaranı gündə də biri çıxsın. Ən gözəl zat da budur. Əgər Avropada yaşayan özün bu cəmiyyətin içinə gir, onun içindəki nə al, laqəl bir izət ver. Laqəl eləyə bilmirsən gedəsən, eləyə bilməsən, laqəl, o düşüncə tərzini ver içəyə. Bizim gələn həftə, yəni ayın 20-sində, 26 Azərbaycanə kitablarımızı yandıran gün. Yəni bir millətin, bir toplumun, o zaman ki, sən istən dilini alasan, birincə öz millətinin dilini almalısın, alıbsan da. Biz ona görə də, indi Almanyada o mərasim ki olacaqdı, seminarımız ki olacaqdı, orada Alman millət vəkillərindən də varımızdır, gələcəklər, FDP-dən, Azərbaycandan millət vəkillərimizdən gələcəklər. Və belə dəyərli dostlarımız, hər kəs istəyirsə, Hanufədə biz xidmətinizdə varıq. Çox sevincilə qarşılayacaq hamımızı. Amma mən fəqət bu sözü bundan gətirirəm ki, istəyəm bunu buradan gətirirəm ki, əgər bir millətin varlığını əlindən istəsən, alasan, o millətdən hamısın yığıb bir ortada, İran adında gətirib sıxışdırasan, onda biz də olağın tarih olduq. Əgər biz Azərbaycanımızda, Güney Azərbaycanımızda, bizim mahabat Güney Azərbaycan torpağıdır. Sərdəş Güney Azərbaycan torpağıdır. Əgər bir Azərbaycanlı təşkilatlarımızdan gəlib bunu mənə desə ki, bu torpaqlara nəcə sahib çıxacaqsan, İnsanları qətl eləməklə, ya torpağı verməklə, torpaqdan pay olmaz.
Əgər Azərbaycanlısa sağdır da, nasionalındır da, mahabat adın əvəz ediblər, indi o da kütnişindir. Amma yeni dünyanın düşüncəsində, bu liberal düşüncəsində, bura ki, toplumlar bir yerdə yaşaya bilərlər, Güney Azərbaycanın torpağı Azərbaycan türkünündür, Azərbaycan nasionalların türkünündür, yəni tək bir tək Azərbaycanlılarındır. Onun qonaqları kütlə də bizlə bərabər o torpaqda indi bir gün olar ki, yaşırlar Urumiyyə şəhərində, bizlə bərabər o torpağa şəhərdilər və sahibdilər. Onlar da bizlə bərabər maliyyətdən verəcəklər Azərbaycan dövlətinə, Güney Azərbaycan dövlətinə, Güney Azərbaycan dövlətinin dilin, rəsmi dili, türk olsunqaları onu öyrəşməlidirlər və onun yanında biz də Güney Azərbaycan dövləti onların dillərini rəsmi tanıyıb və onlara imkan yaratmalıyıq. Yox ki, onlara indidən, ya küt mənim düşmənimdir, ya sən kütünə əsləhə versən indidən də, lazım nəyə ki, düşmək, fasiyələ bizi dağıldı. Hazır orada onların əsləhə versən, klaşın qofa alsın, dayansın bizi vursun. Yox, o mənim həmvətənimdir, o orada, bu qutarım, bağışlayın. O orada mənlə bərabər yaşayacaq, mənlə bərabər Güney Azərbaycan torpaqlarının azadlığına əlbirlikdə getməlidir. Nə? O zaman ki, bildi, sabahlarım onun da haqqı var orada. O da elə bilər yaşayır orada. Onun da dili orada əzilməyəcəkdir. Onda söz yoxdur. Sağ olasınız, bağışlayasınız. Çox sağ olun, hürmətli Haşim bəy, Bilgin. Bəli, son çıxışımız sıradadır. Amma son çıxışımızı tribun arxasına almadan öncə bu həftə dünyanın ən tanınmış, dəyərli şəxsiyyətlərindən biri həyatını dəyişdi. Nelson Mandela. Ona hər kəs şahid oldu ki, nə formada ona milləti sahab çıxdı, dünya sahab çıxdı, liderləri və dünyanın liderləri tərəfindən ona gözəl-gözəl mesajlar verildi. Məsələn, Amerika prezidenti cənab Obama dedi ki, ən etkili, ən cəsur biri olaraq artıq bizə aid deyil, tarixə qovuşdu. Nə bilim, özgürlük yolunda, ırkçılıq yolunda, ırkçılığa qarşı böyük bir şəxsiyyət idi. Öz Afrika, Güney Afrikanın prezidenti belə başladı. Ondan göz yaşları da axdı. Dedi, ulusumuz ən böyük evladını qayb etdi. Arif bəy, hürmətli, dəyərli Arif bəy, siz sıradasınız. Amma sizcə pişivərilər, Məmməd Əmir Rəsulzadələr, bunun indi artıq, yəni bunlar nə istədilər? Irqçılığa qarşı deyirdi mi pişivəri? Aya, olacaqdı ki, bir gün Nelson Mandela'nın heykəlinin yanında, Martin Luther'lərin, Mahatma Gandhilərin yanında bizim də özgürlüğün yolunda can verən niskilcəsinə, milləti belə onun qəbrinin ziyarətinə də gedə bilməyən insanlarımız bunların yanında yer alacaq, ala biləcəklərmi? Beləliklə, çox dəyərli, saygıdəyər alimimiz. Mən çox sevdiğim, mən və çoxları, hər zaman ondan öyrəndiğim, dəyərli canım kimi sevən qardaşımı Arif bəyi tribun arxasına çağırıram. Çox sağ ol Zəfsənə xanım, elə təqdim elədiniz ki, adam valla utanır. Bu əziz milli bayramımız millətimizə xoş sabahlar vəd edilən bir bayram kimi xeyirli uğurlu olsun və hər zaman belə gözəl bayramlarımızı keçirək. Gün olsun ki, sadəcə keçmişdə olan bayramlarımızı yox, bu gün yaradılacaq istiqlal bayramımızı, birlik bayramımızı da birlikdə keçirə bilək. Mən Təşkilat Komitəsinə çox-çox təşəkkür edirəm ki, neçə ildən bəri görmədiyim nə qədər dostu çağırdı, gətirdi bura. Birinci dəfədir görürəm artıq son neçə ildə. Özümü çox xoşbəxt hiss elədim ki, bu dostları gördüm.
bir daha təşəkkür edirəm ki, belə bir tədbiri keçirdiniz. Və təbii biz bu əziz bayram münasibəti ilə çox məsələlərdən danışa bilərik. Amma indiyə qədər olan söhbətlərdə sözün açığı məni heyran qoyan, mənə ləzzət verən bir xətt oldu. Çox radikal və gözəl çıxışlardır. Həddindən artıq yaxşı belə bir əhval-ruhiyyə ilə, bir mübariz əhval-ruhiyyə ilə ki, neçə illərdir mən bu əhval-ruhiyyəni görmürdüm. Allah var eləsin, həmişə belə xəttlə gedək, inşallah ki, bunun xeyri, axırı xeyirli olar. Ortada deyək ki, bir bardaq var, yarısı su ilə doludur, yarısı boşdur. Biz hansı tərəfdən baxırıqsa, o tərəfdən də bu bardağa qiymət verəcəyik. Əgər bizim hədəfimiz oradakı boşluğu göstərməksə, deyəcək ki, ora baxıyor, bardaq yarısı boşdur. Amma hədəfimiz dolu tərəfi görməksə, deyəcək ki, bardaq doludur yarıya qədər. Tarixi reallıq bir dənədir. Bir bardaqda yarısında su var, yarısında yoxdur. Bu bir dənə həqiqətdir. Amma buna baxış müxtəlifdir. Niyə müxtəlifdir? Çünki həyat bunun üzərində qurulub. Adətən tarix bir olar, bu tarixə baxış müxtəlif olar. Deyək, 21 Azər bir tarixi hadisə kimi baş verdi. Aya buna baxışlarımız necədir? Farsın bir baxışı var, Rusun bir baxışı var, dünyanın, xüsusən qərb dünyasının ayrı bir baxışı var, bizim də ayrı baxışımız var. Fars üçün o bir bölücü bir gündür. Bir təcrüb tələblər, nə biləm, qondarma hökumət yaradanlar, nələr nələrdir ki, haqqında burada söhbət oldu, çox da doğru deyildi. Rus üçün o bir yayılmaçılığının bir təməlidir, nə biləm, bir sosialist ideologiyasının yaymağa yönəlik bir addımıdır. Batı dünyası üçün bu Rus imperiyasının oyunlarından birisidir və sər bəylaxır. Amma bizim üçün bu bir milli tariximizdir. Milli hökumətimizin yaranış günüdür. Milli varlığımızın təsdiqlənmə günüdür. Aya biz hansı baxış bucağından çıxış eləməliyik? Özümüzün mü, Farsın mı, Rusun mu, ya Batının mı? Mən elə gəlir ki, bu dünyanın baxışı nə qədər yaxşı olur, pis olur, dəxli yoxdur. Bizim üçün yeganə bir tutacaq var, o da bizim öz baxışımızdır. Milli təməldən çıxış eləməliyik, milli dəyərimizi ortaya qoyub onu doğru düzgün qiymətləndirməliyik. Nədir bu doğru düzgün qiymətləndirmə? Biz bir toplumsal yaddaş deyilən bir anlayış var. Bu toplumsal yaddaş iki istiqamətdə olar. Bir tərəfdən o hadisənin şahidi olan, onu yaşayan insanların canlı təsəvvürlərindən ibarət xatirələrdir. Ki buna elmdə deyirlər kommunikativ yaddaş və yaxud kommunikativ təsəvvürlər, günlük təmasda ortaya çıxan təsəvvürlər. Bir də deyirlər kültürəl yaddaş, kültürəl təsəvvürlər. 21 Azər və Pişəvəri artıq bizim canlı təmasımızdan çıxmaqdadır. Pişəvərini görən insanların sayı həddindən artıq azalıb. Onunla tərəf olmuş, onun silahdaşı olmuş insanların böyük əksəriyyəti dünyasını dəyişib, az bir insan qalır. Amma hələ tam tükənməyib. Və tam tükənməsə belə o kommunikativ yaddaşda tam müsbət bir obraz olaraq, müsbət bir surət olaraq yaşayır Pişəvəri və 21 Azər. Amma diqqət yetirin, 21 Azər artıq kommunikativ yaddaşdan çıxıb, kültür yaddaşına çevrilib. Millətin ümumi bir milli dəyərinə çevrilib. Elə bir dəyərə çevrilmiş ki, dünyanın harasında yaşayırıq, yaşa biz o günü qeyd edirik. Ona sahib çıxırıq, onu özümüzün böyük bir milli günümüz, dəyərimiz hesab edirik. Və gözəllik burasındadır ki, biz bu milli dəyəri qətiyyən ayrıca götürmürük, vəhdətdə götürürük. Nədir vəhdət? Strategiya elmində üç anlayışı mütləq hər zaman birlikdə ortaya qoyarlar. Zaman, məkan və güc. Zaman baxımından, məkan baxımından, güc baxımından dəyərləndirməliyik hər bir şeyi. Zamana görə Azərbaycanın 20-ci əsrdə böyük bir ardıcıllıqla bir sıra böyük hadisələri baş verib. Məşrutə hərəkatı, Azadistan hərəkatı, Xalq Cümhuriyyəti, Azərbaycan Xalq Cümhuriyyəti, Azərbaycan Milli Hökuməti və ondan sonraki dövrdə Şəriət Mədarı hadisələri, Xalq-ı Müsəlman hadisələri və indi bu dəqiqə gedən həm Quzeydə, həm Güneydə gedən proseslər, son şahid olduğumuz proseslər. Bunlar məkan baxımından vahid bir sistemə malikdir. Vahid bir məkandadır, Azərbaycan məkanındadır.
Baxmayın Güney Azərbaycan, ya Quzey Azərbaycan, heç bir dəxil yoxdur. Vahid məşandır. Zaman baxımından ardıcıldır. Bir millətin cəmi cümlətanın bir əsrdə ortaya qoyduğu hadisələr silsiləsidir. Və qətiyyən bir-birindən ayrı təsəvvür edilə bilməz. Əgər bunları bir-birindən ayırsaq, o zaman üçüncü amili, gücü ayıracaq. Mən icazə verin, Təşkilat Komitəsinə bir şey də etiraz edeyim. Bu vəhdəti gözləməmişsiniz. Burada nə qədər şəkillər olsa da, bizim bu 20-ci əsr boyu bu vəhdətdə olan hərəkatımızın istər Səttarxan dönəmi, istər Xiyabanı dönəmi, istər Məmməd Əmin Rəsulzadə dönəmi, Şəvəri dönəmi ilə vəhdətdə göstərilməlidir. Amma bir dənə reklamda onların heç birisi yoxdur. Yalnız bir neçə yüngül varısı var. Şairlərdən var, amma bütövlükdə yoxumuzdur. Niyə? Demə hələ biz öz tariximizə vəhdətdə baxmağı başarmırıq. Hələ bütövlükdən yanaşa bilmirik. Bu bizim kəsir tərəfimizdir. Əgər bu kəsir tərəflərimizi düzətməsək, onda çox ciddi zərbə alacaq. Bir dənə fakt deyim. 46-cı il yanvar ayının 6-sında Azərbaycan Milli Hökuməti dil haqqında qərar verir. Və o qərarda yazılır ki, bu gündən Azərbaycanın rəsmi dili türk dilidir. Uğrunda canını qurban verən nə qədər insanlarımız var. Və bu dəqiqənin özündə Azərbaycanın güneyində gedən proseslərə baxın. Meydanlara çıxır, millət bağırır ki, türk dilində mədrəsə olmalıdır hər kəsə. Və millət öz dili üçün mübarizə aparır. Gəlin amma burada, bu YouTube-da, bu İsveç dövlətinin yaratdığı şəraitdə görək biz nə edirik? Ana dilimizdə dərslər açılır, məktəb açılır. Mən bir nəfər İnsan tanımıram ki, atası da, anası da güneydən olsun və uşağını ana dili məktəbinə qoysun. O ana dili sinifinə qoysun. Belə bir adamımız yoxdur. Bir nəfər öz uşağını ana dilinə göndərmir. Göndərir fars dilinə. Quzeydən də nə qədər adam var, göndərir rus dilinə. Cəmi cümlətanı bir 10-15 nəfər, bu boyda neçə min adamın içərisində 10-15 nəfər ana dil dərsinə gələnimiz var. Amma gedirsən fars ana dilisinə, bir neçə min uşaq oxuyur, onların da çoxu nötüşlərdir. Bir neçə yüz rus oxuyur, onların da müəyyən qismi Azərbaycan insanlarıdır. Deməli, hələ yetişməmişik. Hələ yetişməmişik. Hələ o milli hökumətin o zaman 68 il bundan qabaq ortaya qoyduğu dəyərləri tam şəkildə özümüzdə yaşada bilmirik. Və yaşada bilmədikcə də biz hələ bu cür zərbələrə məruz qalacaq. Amma nə qədər zərbələrə məruz qalırıq qalaq, ortada bir gerçəklik var. Bu gerçəklikdə budur ki, biz artıq doğru yolu tutmuşuq. Millət olaraq, bir 50 milyonluq Azərbaycan türk milləti olaraq doğru yolu tutmuşuq. 20-ci əsrin əvvəlindəki durumla, 21-ci əsrin əvvəlindəki durum eyni deyil. 20-ci əsrin əvvəlində bizim Qacar dövlətimiz var idi. İstəsək də, istəməsək də onu öz dövlətimiz sayırdıq. Öz dövlətimiz saydığımıza görə biz dövləti çevirmək düşüncəsində deyildik. O dövlətə qarşı mübarizə aparmaq istəmirdik. Sadəcə və sadəcə 1789-cu ildə fransızlar nə iş gördülərsə, biz də o işi görmək istəyirdik. Deyirdik, ay dövlətimiz, ay bizim hörmətli padişahımız, xalqı yönətmək yaxın buraq. Əyalət, vilayət əncümənləri yaradılsın, xalq idarə etməyə yaxın gəlsin, bir demokratik sistem olsun və xalq sənə kömək eləsin, birlikdə bu dövləti gücləndirək. Amma mərkəzləşdirmə siyasəti yürüdən Qacar padşahlarımız təəssüf ki, şuurları çatmadı bu işi görmək istəmədilər və mürtəzə gericilərlə birləşdilər. Bu mütərəqqi, irəlicil, öncül insanlarımıza qarşı çıxdılar. Onun da səbəbinə həm dövlət əldən getdi, həm millətimizə böyük zərbədə idi. Amma o zaman bizim apardığımız mübarizədə milli model yox idi Azərbaycanın güneyində. Yalnız toplumsal model vardı, sosial model vardı. İstəyirdik bir dəyişiklik olsun, ölkədə bir yeniləşmə, bir azadlıq, hürriyyət olsun, zülm, istibdad azalsın. Yalnız bu yöndə, sosial yöndə mübarizə aparırdıq daha çox. Bizdən fərqli olaraq farslar daha çox milli modeli əl attılar, milli yol tutdular. Və onlar milli yol tutduqlarına görə 24-cü ildə hakimiyyəti götürə bildilər. Dərhal Fars milli dövləti yarada bildilər və hakimiyyəti bizim əlimizdən aldılar. Nə qədər ki, hakimiyyət əlimizdə idi, biz taleyimizi düşünmürdük. Belə deyirdik, bəlkə dövlət bizimdir, ölkə bizimdir, İran bizimdir, İran bizimdir düşüncəsini hərəkət edirik. Elə ki, 24-cü ildə Rıza xan gəldi, hakimiyyəti götürdü. Çox belə qısa müddət, 10 neçə il sonra Azərbaycan türklüyü anladı ki, yox, mümkün deyil, bu dövlət onun deyil. Bu dövlət onun deyilsə, labüdən Azərbaycan türklüyü özünün dövlətini yaratmaq istərdi. Dərhal milli hökumət çıxdı ortaya. İndiki dövrdə isə diqqət yetirin, artıq bizimkilər o sosial yönə getmək istəmirlər. İndi də söhbət olundu.
heç də o islahatlara, nə bilim, demokratiya nağıllarına çox aldanmaqla getmək istəmirik. Yapışmışıq milli modeldən. Niyə milli modeldən? Çünki xilasımız buradadır. Yaşıl hərəkatını gördük. Çox istədilər cəmaatı qaçdırsınlar bu işə. Amma millət çıxdı meydana, dedi, nə sağçıyıq, nə solçuyuq, millətçiyik, millətçi. Bitti, millət mövqeyini qoydu ortalığa. Millət mövqeyini ortaya qoyubsa, labudən bu yolu axıra qədər getməliyik. Amma axıra qədər getmək üçün də biz xaricdə yaşayanların boynuna düşən bir sıra yüklər var. O yüklərdən birisi elə budur ki, bu cür yığışıb söhbət eləməklə, durumumuzu aydınlaşdırmaqla və işimizi biraz sağlama bağlayıb, daha çox yaşadığımız ölkələrin, beynəlxalq təşkilatların deyək ki, yetkili üzvlərinə müraciət eləməklə o haqqımızda olan yanlış təsəvvürləri dəyişdirək və yeni təsəvvürlər yaradaq. Dünyanın, Azərbaycan türklüyünün haqqına sayğılı yanaşmasına nail ola bilək. Bax, xaricdə yaşayanların təməl məsələsi budur. İçəridə olan Həsən Dəmirçi kimi böyük insanlarımızı, ya tutulan gənclərimiz kimi olan hər birini eşikdə biz müdafiə edə bilək. Bunları müdafiə eləmək bizim boynumuzun borcudur. Və bu da bizim o vəhdətimizi, birliyimizi ortaya qoyan bir məsələdir. İndiki anda Azərbaycanın istər güney olsun, istər quzey olsun, eyni bir proses gedir. Fərqli şəraitlərdə, fərqli hədəflərindən, amma mahiyyət deyilir. Bu mahiyyət Azərbaycan türklüyünün haqqı, hüququ uğrunda gedən mübarizədir. Birində yabancıdan istəyirik, birində daxili diktatordan istəyirik. Heç bir fərq yoxdur. Hər ikisi millətə qarşıdır. Hər ikisi millətin haqqını əzməyə yönəlib. Və hər ikisində millət öz haqqını almaq üçün mübarizə aparır. Bu mübarizədə haqlı olan millətin yanındayıqsa, qələbə qazanacaq. Yox, onun yanında deyiriksə, labudən millətimizə zərbə gələcək, biz də o zərbəni sadəcə seyr eləyəcəyik. Mən özü istəyirəm, bir kəməni də deyim qutarım, bayaq xatırlatdılar burada. 26 Azər, 17 Dekabr Azərbaycan türklüyünə qarşı yeryüzündə ən bəş hərəkətlərdən birisidir. Ana dilində kitablarımız, dərsliklərimiz ki, yandırıldı, ana dili müəllimlərimiz öldürüldü. O gün Əsənə xanım deyir, kitabda yazılıb müəyyən tarix həqiqətlər ortaya çıxarılıb, heyf ki, mən görməmişəm o kitabı. Təcili o faktları ortaya çıxartmalıyıq. Çünki o hadisənin dünyanın heç bir yerində siyasi, hüquqi qiyməti verilməyib. O hadisənin elmdə adı etnosit gedir. Bütün dünyada onun adı etnositdir. Yəni, genositdən fərqli olaraq etnosit bir toplumu insanlarını fiziki cəhətdən öldürmək deyil, onun kültürünü əlindən almaq, dilini qadan eləmək, tarixini danmaq, mədəniyyətini aşağılamaq, özünü təhqir eləmək, hər vasitəyilə ona qarşı zorakı asimilasiya siyasət yürütmək. Bunun adı ya etnosit gedir, ya kultursit gedir, ya kultural genosit gedir. Müxtəlif adlar var dünyada, amma onların içərisində ən geniş yayılanı etnositdir. Bu etnosit anlayışının mahiyyətini Türkiyədə bəzən kültür qırımı kimi tərcümə edirlər termin olaraq. Kültür qırımı da biraz o qədər yaxşı bir termin deyil. Ona görə də mən onu Azərbaycan türkçəsinə boy qırım olaraq çevirdim ki, soyqırıma uyğun bir şəkildə. Boy qırım anlayışı Azərbaycan türklüyünə yönəlikdir. Azərbaycan türklüyünə qəbul elətdirək öz tarixi gününü, amma hədəfimiz başqa dövlətlərdir, yabancı ölkələrdir. Bu beynəlxalq təşkilatlara, beynəlxalq güclərə, ayrı-ayrı dövlətlərə biz Azərbaycanın fars şovinizmi və fars panfarsizm tərəfindən bir etnosit siyasətinə uğramış, etnosit siyasətinin qurbanı olaraq tanıtmalıyıq ki, bu gün həm bizi daxildə birləşdirər, həm də fars şovinizminin utanç yeri üz qarası olar. Biz buna çalışmalıyıq, beynəlxalq təşkilatların, dövlətlərin buna siyasi, hüquqi qiymət verməsinə. İndi Almaniyada madam elə bir tədbir keçiriləcək, başqa yerlərdə tədbir keçiriləcək, lütfən bütün gücü yönəldə 26 Azərə siyasi, hüquqi qiymət verilməsinə və dünyanı da bu işə dəvət edib, dünyanı bu işə çağırıb, bu işin baş tutmasına çalışaq. Əgər bu günü qazandıq, o zaman 21 Azərdə, 46-cı ilin 21 Azərində bizə vurulan zərbənin başqa bir tayını bizim farslardan çıxacaq bu acığından, bu fars şovinizmini dünyada biabr eləməkdən. İnşallah ki, bizim qəmli günlərimiz arxada qalar. Bundan sonraki günlərdə biz yalnız bu cür gözəl milli bayramlarımızı şadlıq eləməyə yığışarıq. Sağ olun, diqqətinizə görə. Sağ olun.
bayrak. Otlar yurdundan bir nişan. Sen büyüttün kahramanlar. Adlı sanlı keçmişim var. Koca şergin çırağısan. Yeter koysa kadar doğru bütün
İlə xoş gördük. İkinci bölümünə bizim 21 Azər Azərin 21-i 21-nin 68-ci il dönümü münasibəti ilə Göteborg şəhərində, İsveçin Göteborg şəhərində düzənlənən törənə xoş gəldiniz. Programımızın programda və bildirişimdə qeyd etdiyimiz kimi ikinci hissəni biz ədəbi, musiqili və mədəni hissə adlandırmışıq. Burada şeylər, musiqilər və çox dəyərli musiqilər səslənəcək və Azərbaycan folklor sazı və musiqisi dediyim şey ifa olunacaqdır. Ya birinci deməli sənət əsəri Ayrılıq mahnısıdır. Məşhur Ayrılıq mahnısı. İfa edir Nigar Qəhrəmanlı və Sutoy Qaradağ. Musiqisi Əli Səlimiyə aiddir. Şeirləri Məhəmməd Hüseyn Şəhriyar. Müşayiət edir Əhməd Mirzəyev. Buyurun. Oh, yeah.
Sarı gəlin. Azərbaycan xalq mahnısı. İfa edin Nigar qəhrəmanlı. Yaşa Nigar, çok güzel ifade. Sırada Ölkəm romansı musiqisi. Asaf Zeynalının bəstəsinə, Cəfər Cabalının sözlərinə həsr olunmuş
bəstəkar mahnısı. İfa edir Əhməd Mirzəyev, müşayiət edir Humayun Qasımova, Qasımzadə. Nicar Bəhrəmanlı var, Çoroğlu operasından Nicarın ariyası, Üzeyir Hacıbəyov Çoroğlu operası. Thank you.
Teşekkür ederim. Thank you.
Çox sağ olun. Nə qədər ki, Quzey Azərbaycanda belə gözəl, həm özü gözəl, həm ürəyi gözəl və bizlərə qarşı sıcaq olan gözəl qızlarımız və aslan oğlanlarımız var. Bizlər hələ-hələ mətəl qalmarıq. Nigar, çox sağ ol. Doğrudan da bu konsertdə çox ürək yandırır, çox-çox çalışır ki, hər şey yerinə geçsin. Doğrudan mən səni alqışlayıram. Çox sağ ol. Yeah!